Təriflənmirəm ki, olanı deyirəm də. Niyə mən qəşəng olan hər kəsdə. Bir adam utanar, deyər ki, yox, yox lazım deyil belə. Mən layiqəm axı o təriflərə. Bir sıra tamaşalarda baş rol ifaçısıyam. Rəqabət toyda olur, şənliklərdə olur, amma belə rəqabət olsaydı yəni sənət rəqabəti. Hə, mən çoxdan biraz da yüngül qabağa getmişdim. Tənbəlliyi var getmişsiniz, yoxsa yazmırsınız sizə mahnı? Nə bilim. Mən birinci o teatra gələndə mən dedim ki, mən rejissorluq bitirmişəm. Mən rejissor olacağım. Mən görünməsəm də olar. Axıllığım gəlir ki, bax, burada mən niyə qabağa getmirəm? Mən ümumiyyətlə yemək bişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Hələ də. Bizim fincanımız hazırdır, es. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Hər vaxtınız xeyr olsun, sevimli və dəyərli tamaşaçılar. Kanal S-də səhər dəmi başladı. Xeyirli sabahlar, hörmətli tamaşaçılar. Fariz İlyas və Sayqa Cahidlə bərabər yepyeni səhərə başladıq. Yazın səhərləri çox gözəl olur, çiçəklənib artıq ağaclar, həm də yaşıllanıb, çox gözəl olub təbiət. Bakımıza da, ümumiyyətlə Azərbaycanımıza da bu bahar fəsli çox qəşən yaraşır. İnsana əhval ruhiyə verir. Səhər oyananda, bilmirəm sizdə indi olur yoxsa yox, biz həyat evlərində qalırıq deyə, ağaclarda o sərçələrin cəh-cəh səsləri ilə oyanırıq biz. Bizim amma blokda qaranquşlar var. Zaten ben onların sesini uyandıram. Qaranquşların olur hə səsi? Bəli, əlbəttə ki. Bu arada bir də operatorumuzdan xahiş edeyim, yaxından çəkin də Farizi. Görün, ora bax da Fariz, mənə niyə baxırsan? Bir də baxın, köynəyin rəngində gözünün rəngi. Sən xüsusi olaraq belə giyinmişsən. Bu mənim ən sevdiyim rənglərdən biridir. Gözün rəngi. Bəli, göz rəngim. İndi bilmirəm, bizim kamerada, bu studiyada işıqlardan və s. çox da bilinmir, amma yaxın planda işıqlar qəşənə düşəndə daha yaxşı hiss olunur. Biraz tərifiyim. Allah, Allah. Və mən onu qeyd edeyim ki, mart ayı kimi. Yaraşıb deyirsən, hə? Əlbəttə, çox yaraşır. Təşəkkür edirəm. Çox yaraşır. Təriflə, təriflə özü. Zatən insan özünü tərifləməlidir. Təriflənmirəm ki, olanı deyirəm də. Niyə, mən qəşəng olan hər kəsdə. Bir adam utanar, deyər ki, yox, lazım deyil, belə. Mən layiqəm axı o təriflərə. Mən gedim evə. Mən gedim artıq, mən gedim, gedim mən. Hara gedirsən, sən də təriflə. Amma yox, amma deyirlər ki, insanın üzünə tərifləməzlər. Üzünə tərifləyəndə deyirlər ki, həmin insana nəzər dəyir, göz dəyir. Ona görə bu bizdə dinimizdə də qəbul olunmur, yaxşı hesab olunmur. Ona görə də məni arxamca tərifləyin. Arxamca nə qədər istəyirsiniz, ürəyinizdən nə sözlər keçir, qəşən-qəşən tərifləyə tərifləyin. Gözünün rəngi, köynəyini xüsusi olaraq belə seçim eləyir. Arxamca danışın. Haradadır kameramız? Hə, bax belə. Bax belə, həmişə belə. Qəşən söz tapan kim keç arxaya, başla arxamcı deməyə. Mən sənə yol verdim də, indi bəlkə sən başlayasan danışmağa. Sən tərifləyim, hə? Bu gün necə də pırıl-pırılsan, ışıl-ışılsan, parlaqsan. De də, de! Mən onu deyim ki, əslində bu bizim tamaşaçılarımızın bizə olan münasibəti. Onlar bizə baxdıqca, onlar bizlə danışdıqca və onların bizə cavablarından ya sən daha da pozitivləşirsən, daha yeni ideyalar gəlir, yeni qonaqlar, fərqli qonaqlar dəvət eləmək istəyirsən, yeni işlər görmək istəyirsən, amma onlardan bir səs-səda olmayanda deyirsən, yəni baxmadılar da belə. Amma bizdə isə əksinədir. Nə gözəl ki, varsınız, nə gözəl ki, sizin qarşınızdayıq. Mən özümü xoşbəxt hesab edirəm. Hər zaman bu sözü demişəm və yenə də deməyə hazıram. Bəli, tamaşaçılarımız da həmişə deyirlər ki, məsələn də bu istedadlı insanlara yer vermək lazımdır və s. onları dəvət edin, onlar haqqında danışın, yeniliklər öyrədin bizə, bəsdirin, məsələn, şəxsi həyatlar və s. müzakirə olunur efirlərdə. Bizim efirimiz zaten sizin istəyiniz üzərində qurulmuş bir efirdir. Dediyiniz kimi, mən sizə doğru düzgün, doğru məlumatları çatdırmağa çalışırıq və həm də istedadlı insanları, xüsusən də xanımları biz sizə tanıdırıq, onların əl işlərini nümayiş etdiririk, ona görə də düşünürük. Düşünürəm ki, siz də əgər bacarırsınızsa bizə müraciət eləyib, burada özünüzü görə bilərsiniz. Bəli,
Bir də onu qeyd edeyim ki, aprel ayı çox tez keçdi, amma mart ayı kimi may ayı da dolu-dolu bayramlar ayıdır, festivallar, müsabiqələr ayıdır və ona görə də mən bu may ayını deyirəm və bitmirəm bununla da. Çünki may ayını çox sevirəm. Hər şey yenidən oyanır, hər şey yenidən canlanır və artıq bizim səyahətlər başlayır. Məsələn, Qarabağa səyahətlər var, orada festivallar var, orada müsabiqələr var. Azərbaycanın digər regionlarında biz səncə elə bil ki, nə zaman gəlib bitəcək bilinmir. Çox düz dedin, səyahətlər başlayır. May ayı mən düşünürəm ki, ideal səyahətlər üçün aydır. Mütləq. Çünki nə havaların çox qızındığı bir vaxtdır, nə də soyuq olduğu vaxtdır. Qəşəngdir havalar, təbiətin ən gözəl olduğu bir vaxtdır may ayı. Və fikir verdinsə, bu aprel ayı bir göz qırpımında gəldi keçdi. Nə vaxt başladı, nə vaxt keçdi, adam heç hiss eləmədi. Mən düşünürəm ki, bu yaxşı bir əlamətdir. Demək ki, gözəl keçib aprel ayı bizim üçün. Bəli. Gözəl əhval-ruhiyyə ilə keçirmişik ki, bu vaxt gəlib tez keçir. Çünki adətən insana nə vaxt o ağırlıq çökür, nə vaxt deyirsən ki, məsələn, niyə çıxmaq bilmir bu ay, bu il və s. Nə vaxt ki, sən biraz belə dərd çəkirsən, fikir eləyirsən, işlərin yolunda getmir. Yolun keçirsən. Duyğusal olaraq ağır olur sənin üçün. Amma mən inanıram ki, valla gün ərzində bizdən pozitiv başlayan gün ərzində gününüz necə başlayıb, necə bitdiyini bilməyəcəksiniz. Mən buna əminəm. Çünki qarşılaşdığım insanlar, gün ərzində də mən efirdən sonra zatən sizin yanınızda oluram, sizinlə qarşılaşıram və mənə də deyəndə deyir ki, hə, səhər-səhər durdu, baxdı, ondan sonra artıq yatmaq yox idi, başqa digər proqramlara baxdı, digər işlərimizin ardıcan getdi. Demək ki, bir hərəkət var. Bəli. Hərəkət var və mən istəyirəm ki, indi studiyamızda da bir hərəkət olsun, amma idman yox. Yəni, qonağımızı dəvət etmək istəyirəm. Bugün biraz dincələk. Günay xanım bizimlə bərabərdir. Bəli. Məncə, verilişimizi daim izləyən artıq gözəl Günayımız gəlsin. Buradakı əl işlərindən artıq təxmin elədilər ki, bu Günay xanımdır. Çünki belə gözəl fincanları məhz Günay xanım hazırlayır hər dəfə. Yenə də bu dəfə qırmızı rəngli bir fincanla gəlmişsiniz və valeh olmamaq əldə deyil təbii ki. Çox gözəldir. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Daha bir rəngli gözlü xanım. O da öz gözünü rəngində geyinir. Ha, bunu nə deyir? Mən neyniyim? Mən neyniyim? Mən paxıllıq hissi yoxdur, amma qəşəng paxıllıq edə bilərəm sizin gözlərinizə. Ən sevdiyim rəngli bu arada. Nə gözəl. Yay paltarlarım bu rəngdə olur. Buyurun, əyləşin Günay xanım. Bugün də güllərinizi, çiçəklərinizi yığmışsınız, gəlmişsiniz. Bəli. Studiyamıza. Neyi yiyəcəksiniz bugün? Bugün burada bir fincan yığıram, daha doğrusu bəzirəm və onu Sayqa xanımın zövqü ilə. Hə, belə bu fincanı görəndə bildim. Bu nədir belə? Yarpaqlar üçündür də onlar. Qəlibdir bu? Bəli, qəlibdir belə. İçi doldaq onun. Silikondur də belə, yarpaqdır. Mən elə biləm, içinə qoy, yığırsınız silikonu. Yox, belə. Buradakı yarpaqlar onun üçündür. Əla, qəşəm. Bax, orada var o yarpaqdan. Sonra forma verirsiniz. Bəli. Sonra forma verirsiniz. Hə, sonra forma verirsiniz ona. Burada var bundan kəsirəm. Aha. Yarpaq formasıdır. Və burada belə qəlibə yerləşdirirəm. Olur yarpaq. Hamısı eyni ölçüdə olur yarpaqlar? Bəli, təbiət ki, burada eyni kəsilir. Bununla kəsilir belə. Birdən daha böyük, daha kiçik yarpaq. Bunların böyükləri də var. Daha böyükləri. Ölçülərinə görə. Ölçülərinə də fincanlar adətən bu ölçü kəsilir. Bu mənə gəlir ki, sadəcə olaraq işin tezləşməsinə, həm də səliqəli olmasına xidmət eləyir. Təbii ki, bu yarpaqların biz daha buradakı qədər incə işləyə bilməri yaxı. Bəli. Burada bu çizgiləri var, yarpağın özünün təbiiliyi var. Mənə elə gəlir, çox çətin olar. Xəmir də yumuşaq olduğuna görə biraz çətin olar. Aha, burada bir fincan görürəm. Bəli. İşlənməmiş bir fincandır və bugün onu işləyəcəklər. Bugün bu fincanı işləyəcəklər. Nə işləyəcəksiniz bu fincanın üzərində?
Deyək, deməyək. Deyək. Aa, siz artıq planlamısınız. Mənə, hə, mən dedi ki, hansı rəngi sevirsə, mən bu günlər bu rəngi, bu rəngi, saçımın rəngində bir fincan dedi. Bayaqdan gözümüzə sataşır, göz koftası, göz rəngdə bir rəng. Siz gözünüzün rəngində nəsə eləyə bilirsiniz, mən saçımın rəngində eləyə bilmirəm. Eləyə bilirsən. Anara təşəkkür edirəm ki, bu saçla mənə yeni stimul verdi. Bəli, bu arada Sayqa xanımın göz rəngini indi bəlkə görə bilmirsiniz, elə bu saç rəngindədir. Hə. Bilməyənlər üçün də deyək. Və ona görə də mənə elə gəlir ki, bu saçımın rəngində olan bu fincanı yığmaq daha gözəl olacaq. Sayqa xanım icazə verdi, dedi ki, deyə bilərsiniz nə yığacaqsınız. Nə yığacaqsınız? Deyə, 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 bax o rəngləri deyə bilərsə. Rənglər seçim sizin zövqünüzə güvənirəm. Biraz da köməkli edə bilərəm. S hərfi, kanal S. Güllərlə? Bəli. Bəli, kanal S, səhər dəmi və Sayqa. Böründə də bilək, üç. Üç yox, üç yox. Üçü bir arada, üçü bir arada. Kanal S, səhər, Sayqa. Amma o açıq rəylərdəndir, yəqin ki, qoyacaqsan. Görəsən, indi bu mat, belə deyək, fincanların üzərində bu mat işləmələr çox gözəl görünür. Bəs bu parlağın üzərində mat işləmələr necə görünəcək? Çox qəşəng, çox gözəl. İşləmişsiniz bundan öncə? Əla. O zaman başlaya bilərsiniz. Bir şey vurğulamaq istəyirəm. Bu güllər nə qədər mat olsa, o qədər təbiiliyini qoruyur, saxlayır və mat çox gözəl görsənir. Parlaq o qədər də yaxşı görsənmir. Parlaq artıq süyünü görünür. Bəli, amma belə mat bilirsiniz ki, tam xəmirin özüdür. Aha. Və rənglər çox canlı görsənir. Elə isə başlayaq. Bu da mat istəyirəm, mat olsun. Elə isə başlayaq. Biz başlayaq və biz isə qonaqlarımız var, qonaqlarımıza dəvət edək. Aha. Kimlə başlayaq o zaman? Mən elə gəlir ki, xanımdan başlayaq. Ayanlan, hə? Ayanlan. Aha, Ayan Tohidi bizimlə bərabərdir, əziz tamaşaçılar. Bəli, gənc ifaçıdır, həm də, belə deyək, teatrın aktrisasıdır və çox istedadlı bir xanımdır. Onu, belə deyək, həm musiqi təhsili olan, həm gənc, istedadlı olanda söhbət eləmək də rahatdır, danışmaq da rahatdır. Onu təqdim edəndə bu alın açıqlığı ilə təqdim edirsən. Beləliklə, Ayan Tohidi. Sabahınız xeyir olsun, Ayan xanım. Gəl görək. Gəlin, xoş gəlmişsiniz. Bəh, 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 nə gözəl. Sabahın xeyir, gözəl Ayan. Necəsən, əzim? Şükür, siz necəsiniz? Canım, təşəkkürlər. Bu sənindir. Mən mikrofonu niyə alıram? Bax hələ, bax güllərə. Bax, bizim burada da güllərimiz var, ha. Ayan xanım, sizdən gözəl bir ifa dinləyək öncə. Təşəkkürlər güllər üçün, əzim. Oyuna gel inana bu sevgiye.
dünya mənə haybi. Qurban olum bu dünyanın payına, qurban olum gözlərinə. Tamaşalarda başrol ifaçısıyam. Rəqabət toyda olur, şənliklərdə olur. Ha. Amma belə rəqabət olsaydı... Yəni, sənət rəqabəti. Hə, mən çoxdan biraz da yüngül qabağa getmişdim. Tənbəlliyi var getmişsiniz, yoxsa yazmırsınız sizə mahnı? Nə bilim. Mən birinci o teatra gələndə mən dedim ki, mən rejissorluq bitirmişəm. Mən rejissor olacaqam. Mən görünməsəm də olar. Ağıllığım gəlir ki, bax, burada mən niyə qabağa getmirəm? Mən ümumiyyətlə yemək pişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Hələ də. Bizim fincanımız hazırdır, S. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Necəsiz, neynirsiz? Təşəkkür edirəm, yaxşıyam, siz necəsiz? Biz də əlayıq, çox sağ olun. Biz əla, səni gördüm, çox sevindim. Və illərdir səni tanıyıram, hələ ta məktəbdə oxuyurdun. İlk dəfə anası ilə gəlmişdilər, tanış olduq və de, səsinə qulaq astım, səsi yaşı ilə heç uyğun gəlmirdi, heç. Amma həqiqətən də səsinin bir gözəlliyi vardı. Onda da elə biz ananla çox belə bu haqda söhbət elədik, danışdıq və ondan sonra bir-birimizi izləyirdik. Nə gözəl ki, bugün sən buradasan, yanımızdasan. Əvvəl deyəsən musiqili komediya teatrı adlanırdı, amma indi musiqili adını dəyişdir. İndi Azərbaycan Dövlət Akademik Musiqili Teatrı. Azərbaycan Dövlət Akademik Musiqili Teatrı. Bəli. Doğru mu? Bəli. Və sən indi orada həm aktrisa kimi çalışırsan. Həm aktrisa, həm də solistiyəm. Artıq 4 ildən çoxdur. Bir sıra tamaşalarda başrol ifaçısıyam. Gəlin elə başlayaq o tamaşalardan. Hansı tamaşalarda rol alırsınız? Məsələn, ilk ondan başlayım ki, mən 4 il öncə teatra işə düzələndə karantin düşdü. Amma bu dönəmdə biz film çəkdik. Mənim ilk işim orada elə bir ki, film oldu, tamaşa deyil. 1918-ci ildə Sündü hadisələrindən bəhs edirdim, Mart soyqırımından Sündü filmi adlanır. Orada
qısa metrajlı bir filmdir və orada Azərbaycanlı mərd bir qızı canlandırırdım. Hansı ki, düşmənlərdən qorxmayaraq, onların qarşısına çıxaraq onlara deyir ki, siz hardan gəlmisinizsə, ora qədər qovacaq sizi və elə də oldu. Bəli. Və bu sənin karyeranın başlanğıcı oldu teatrda. Və daha sonra isə tamaşalarda rol almağa başladım. İlk tamaşa Baladadaşın Toy Hamamında Bikə obrazı idi. Bu deyərdim ki, sırf mənim rolum idi. Yəni, mən özümü elə orada canlandırırdım. Həm xarakter baxımından, xasiyyət, hər şey yəni, üst-üstə düşürdü mənimlə. Daha sonra Mən dəyərəm Min Cavana tamaşası, orada İlham Namik Kemal ilə birlikdə Azərbaycanın xalq artisti, onunla birlikdə səhnəni paylaşıram. Ata Bala obrazındayıq orada. Daha sonra Özbək tamaşası bizdə yenicə quruldu. Artıq keçən il, iyun ayında premyerası oldu. Orada da Özbək qızını canlandırıram, baş roldayam. Və davam edirəm, əlbəttə. Və hal-hazırda nə işdir? Nə işləriniz var, tamaşalarınız? Tamaşalar əlbəttə ki, olur, davam, yəni olacaq inşallah. Son olaraq Özbək qızı rolunda. Hələ ki, bununla davam edir. Və bununla bərabər həm də siz vokal ifaçısı kimi. Kimdən təhsil almışsınız? Xalq artisti professor Xurama xanım Qasımovanın tələbəsi olmuşam. Bakı Musiqi Akademiyasında təhsil aldığım dönəmlərdə. Aha. Və həqiqətən də ifanızda hiss olunur o, yəni peşəkar bir təhsil aldığınız. Baxmayaraq ki, bu qədər belə zərif bir səs tonuna sahibsiz, amma ifa eləyəndə maşallah olsun. Yəni, o səsinə bu məsələn, belə baxdığı zaman heç üst-üstə gəlmir. İnandırmaq insanları çətindir ki, mən həqiqətən də mezzo-soprano səsinə malik bir vokal ifaçısıyam. İnsanlarda biraz tərəddüd yaranır. Yəni, çünki görkəm ilə biraz bəlkə də uyğun gəlmir, amma nə etmək olur? Yəni, bəli. Birazın canlı-canlı da istəyərik bir parça sizdən ifa. Amma növbəti qonağımızı dəvət edək. Amma növbəti qonağımızdan sonra, çünki artıq hiss edirəm ki, oradan bizə səslər, mesajlar göndərir ki, mən buradayam. Bəli, çünki indi ümumiyyətlə, bugünkü qonaqlarımız hər biri aktor, aktrisa kimi iştirak edirlər, eyni zamanda teatrlarda çalışırlar, filmlərdə çəkilirlər və eyni zamanda da müğənnidirlər. İkisi bir arada çox zaman çətin olur təbii ki, çatdırmaq var, tamaşaya getmək, tamaşadan gəlmək, məsələn, səhər-səhər indi bizimləsiz, axşam tamaşaya gedirsiniz. Yəni, bu baxımdan biraz çətindir, amma həqiqətən də maraqlıdır. Gün necə başlayır, necə bitir, bax, elə sizə demək lazımdır ki, bilinmir, bəlli olmur. İndi dəvət eləyəcəyimiz qonağımız da çox maraqlı bir qonağımız var. Mən onun xətini çox istəyirəm, uzun illərdir. Ümumiyyətlə, onların ailə deməyim, nəsillərini belə bilirəm, tanıyıram. Hər biri sənətlə məşğuldular, hər biri sənətdə olan insanlar və bugün də fəaliyyətlədirlər. Vüsal İbrahimovu dəvət eləmək istəyirəm. Dəyərli Vüsal İbrahimov. Bəli, sabahınız xeyir olsun. Gəl, özü gəlir. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiniz, buyurun. Sabahın xeyir, necəsən? Sağ ol, siz necəsiniz? Təşəkkür edirəm. Bizi izləyənlərə, hər kəsə sabahınız xeyir olsun deyirəm. Xoş istirahətlər. Təşəkkürlər. Vüsal, sizdən qəşən bir ifa eşidək də. Bəli, eşidək. Səhər-səhər bir ifa sizdən də dinləyək, sonra keçək söhbətimizə.
saçlarım öyle güzel öldürüyor beni nazım. Karda açan çiçek gibi, çölde yağan yağmur gibi. Sevincimsin, mutlusun, sana öyle hasretim ki gülüm. Teşekkürler. Hoş gelmişsiniz. Sabahınız xeyirli olsun. Sabahlarınız xeyir açılsın. Şükür, yaxşı. Deyirəm, ailə olasan, səs də hamıya belə paylansın. Nətər olur da bu işdə? Bu nətər olur belə? Nəinki səsi, bütün istedad, mahnı yazmaq, mahnı aranjman eləmək, söz yazmaq, oxumaq, yaxınsın. İdarə etmək, məclis idarə etmək, maşallah, danışmaq. Düz də əli boş gəldim, amma ürəyi dolu gəlmişim. Eyb yox, səhər-səhərdə, anlayıram. Vay o günə ki, axşam etir olardı. Səhər olduğuna, biraz tıxac olduğuna tələsik bilmədim, nətər gəldim. Əsas olun gəlmişim. Əsas özün gəlib çıxa bilmişim. Ayan xanımı da salamlayıram, əlbəttə ki, bir yerdə çalışırıb. Siz bir... Azərbaycan Dövlət Akademik Musiqi Teatrında çalışırıb. Heç bir yerdə rol almışsınız? Rol almamışım, amma... Bir tamaşada iştirak eləmişik. Biz xor solistiyik, ona görə orada bizim öz səhnəmiz var. Yəni, xorda olan musiqiləri biz ifa edirik. Amma Ayan xanım orada aktrisa kimi iştirak edirik. Buradan bizim öz kollektivimizdə salamlayırıq. Başda Əlqismət Lalayev olmaqla bütün kollektivimizi salamlayıram. Var olsun. Vüsal, siz üç qardaşsınız yoxsa? Bəli, üç qardaş, bir bacı. Bir bacı. Bacınızda da var ifaçılıq qabiliyyəti? Var, amma yox, yəni onu oxumağa yoxdur. Üçümüz bəsdir, hə? Yaxşı, bu qardaşlar bu qədər istedadlıdırlar, maşallah, hər birinin öz səsi, sənəti göz önündədir. Amma rəqabət varmı aranızda? Rəqabət toyda olur, şənliklərdə olur. Amma belə rəqabət olsaydı... Sənət rəqabəti. Hə, mən çoxdan biraz da yüngül qabağa getmişdim. Elə onu görə soruşuram. Mən hiss eləmirəm bu rəqabəti aranızda. Nəcəb yoxdur. Niyə aparmışsınız? Maşallah, Ramal qardaşımı da salamlayıram, valideyi də salamlayıram. Bibim oğlu Mir Kamil, bibimiz Mələk xanım, Əybaba xanım qardaşını salamlayıram. Mir Kamil, ürəyimdir, ürəyim. İnşallah, Mir Kamil də gələr, Allah qoysa. İnşallah, Mir Kamil səni gözləyirəm proqramda. Bəlkə də çox
istedadımız deyim çoxdur. Yəni çox qəribədir ki, bax Ramalı bir cür münasibətiniz var. Çox istəyirik, çox sevirik. Mən xüsusilə çox sevirəm. İndi öz adımdan danışıb. Məsələn, tutaq ki, Mirkamil isə bambaşqa. Ona yanaşmam da ayrıdır. Bilmem. Elə mənə gəlir ki, hərdən deyir, Mir, gəl oturaq dərdləşək. Elə bir ki, dərd ortağımdır da. Biraz şıltaqlıq var Mirkamildə, Ramalın özündə də. Ramalın özündə də, əlbəttə. O şıltaqlıq olmuyor, amma axır vaxtlar baxıram ki, yox, biraz şıltaq olmaq lazımdır. Biraz o pozitiv olmaq lazımdır ki, biraz qabağa gedəsən. Yüngül azmaz, biraz o yaxşı mənada. Loro dildə biraz sırtıqlıq olmalıdır insanda. Yox, əslində o sırtıqlıq deyil. Yəni, musiqi sahəsində indi sırtıqlıq deyil, amma yəni... Əsas odur ki, şiddi olmasın. Şiddi olmasın, amma yerində, bəli. Olsun. Ona görə də indi baxıram ki, biraz o qabağa girmək üçün... Əslində, biraz çalışqa. Mahnılarında da, danışıqda da, zarafatda da, yəni, çərçivən çıxmamaq şərti ilə, yəni, gərək onlara biraz diqqət edəsən ki, cəmaata bir enerji verəsən. Əlbəttə ki, sən necə, gündəmdə olmadınsa tez unudulursan. Çünki o qədər adam gəlir ki, məsələn, baxırsan ki, indi tanınmış simadır. Deyirsən, zəng gelirsən ki, səni verilişə dəvət eləmək istəyirəm. Doğrudurmu? Kim olacaq? Soru verir. Yox, gəlmək istəyirəm. Nə bilim, sən Allah, istəmirəm, yox, gəlməyim. Ya məndən başqa heç kim olmasın. Mən 3 saatlik proqramı sənə niyə həsr eləyim? Bu adama soruşarlar, niyə də? Ona görə də mən... Ad günü deyil, yubileyin deyil, toyun deyil, həm də olsa da bilə niyə həsr olmalıdır bir nəfər, elə deyilmi? Amma sən gəlməsən də, vallahi billahi, gəlməsən də, özüm gəlirəm. O qədər sonra da digərlərini biz dəvət edirik, sonra deyilər, ayda görün, sən də mən məsələn filan kəs də varmış, filan kəs də varmış. Çünki zatən proqram gedəcək. Zatən proqrama biz qonaq dəvət edəcək, gəncləri dəvət edəcək, o ifaçıları ki, həqiqətən çox istedadlıdırlar. Məsələn, Ayan kimini mən hansısa bir əməkdar artist mənə dünən deyirdi. Yox, inanırsan, heç həvəsim yoxdur gəlməyə. Sən gəlməyəcəksən, əzizim, Ayan gələcək. Mən bugün dəvət edəcəm, mənim efrimdən görüb bir başqası deyəcək, nə gözəl oxuyur. Nə gözəl, həm aktrisa kimi gözəl, həm müğənni kimi gözəl, elə deyilmi? Sabah digər bir başqa efir, amma vay o günə ki, sən əməkdar artist olarsan, gedməyəsən verilişlərə. Hə, bax, onda pozuluşacaq. Onda gəldi deyir o pik nöqtəyə. Mən amma inanmıram, səndə elə bir şey yoxdur, mən ona inanmıram. Heç vaxt getirin, getirin. Ayan da bura yaxın olur, yəni efirlər hamısı bu ərazilərdədir. 12 il öncə mən də elə buralardan ev aldım, amma efirlərə görə almamışam. Təsadüfdən Allah qismət eləyib, amma efirlərə çağıran yoxdur. Siz sağ olun ki, dəvət eləyirsiniz, bəzi verilişlər, kanallar dəvət eləyirlər, sağ olsunlar. Evimiz yaxında amma... Siz özünüz də məncə bir az cəhd göstərin də. Yox, cəhd göstərmək üçün çox şeylər var ki... Efirə çıxmaq üçün yox əslində. Yəni, Sayqa xanım düzgün qeyd edir ki, gündəmə gündəmdə olmaq çox önəlidir. Yəni, onları biraz özümə minus... Biraz özünüzü gündəmdə saxlasanız, efirlər zaten sizi çağıracaqlar. Çünki istedadınız var, səs var. Siz olmayanda artıq o digər, nə bilim, əvvəli hansısa bir başqa sahədən olub, bu günləri gələ, mən də oxuyuram deyib oxuyanlar var. Onlar gündəmi zəbd edirlər. Onlar gündəmi zəbd edirlər. Amma siz isə öz yerinə, gör necə gözəl mahnılarım var, gör necə gözəl ifalarım var. Mütləq formada əlbəttə ki, gəlməlisən, olmalısan proqramlarda. İnşallah sayənizdə gələr. Biz onsuz da hər gələn qonağa belə qaz verir, göndəririk ki, belə çəkirik, ne deyirik ki, gələ, işlə, proyektlər, kliflər. Buradan elə həvəsdən çıxırlar ki. Sonra da zəngirir, deyir ki, vaxtım yoxdur day. Boşum qarışıqda hər gün çəkilişdəyəm. Eybi o da biz motivasiya obrazındayıq da burada. İnşallah yaxşı olar. Rəqabət toyda olur, şənliklərdə olur, amma belə rəqabət olsaydı, yəni... Sənət rəqabəti. Mən çoxdan biraz da yüngül qabağa getmişdim. Tənbəlliyi var getmişsiniz, yoxsa yazmır sizə mahnı? Nə bilim. Mən birinci o teatra gələndə mən dedim ki, mən rejissorluq bitirmişəm, mən rejissor olacaqam. Mən görünməsəm də olar. Axıllığım gəlir ki, bax, burada mən niyə qabağa getmirəm? Mən ümumiyyətlə yemək pişirə bilmirəm. Hə,
Hələ də, yoxsa? Hələ də. Hələ də. Bizim fincanımız hazırdır. S. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Növbəti qonağımızı da dəvət eləyək. O da bizim sahədəndir. Yəni, həm öz aktrisadır, həm də teatr rejissorudur. Düşünürəm ki, bərabər şəkildə gözəl söhbətlər edəcəyik. Növbəti qonağımız Bakı Uşaq və Gənclər Teatrının baş rejissoru, həm də aktrisamız İlhamə xanım Əhmədovadır. Mən istəyərdim ki, yaxınlaşım və onu qarşılayım. Xoş gəlmişsiniz, gəlin. Əzizim. Paris, gözəl insanlar. Sabahınız xeyir. Necə ki, İlhamə xanım? Çox sağ olun. Sizi yenidən görmək çox xoşdur. Çox təşəkkür edirəm. Minnətdaram. Hər kəsin sabahı xeyir olsun, günü uğurlu olsun və ruzuları bol olsun. Amin, inşallah. İlhamə xanım, nə yeniliklər var, nə inirsiniz, haralardasınız? İlhamə xanım danışmazdan qabaq mən bir giriş eləyim. Biz bərabər bir filmdə çəkilmişik. Ötən efirlərimizin birində Sədaqət xanım gəlmişdi Kərimova. Onun müəllifi olduğu, həm rejissoru, həm senari müəllifi, həm də bəstəkarı olduğu Səssiz Saray filmində biz bərabər tərəf müqabili olmuşuq. Mən onun həm həyat yoldaşını Qarabağ müharibəsində itirdiyi, həm də oğullarının birini canlandırmışam. Bəli, Farizlə biz bir filmdə çox gözəl film idi ama. Bəli. Necə təsirli bir film idi. Təzəlikcə kanalda getdi filmimiz. Bəli. Və çox gözəl qarşılanıb, çox bəyənilib. Sədaqət xanımı salamlayıram və can sağlığı arzulayıram. Sədaqət Kərimovanın çox gözəl qələmi var, çox gözəl ürəyi var. Soyuq, bəli, Soyuq Günəş filminin sinari müəllifi də Sədaqət xanımdır. Rejissoru Elşən Zeynallı çox gözəl olub o filmdə. Orada mən, da siz rol almışsınız. Bəli, mən orada da rol almışam və mən buna görə çox təşəkkür edirəm. Elşən Zeynallıya və Sədaqət Kərimovaya və Səssiz Harayda Farizdən birgə oynadım. Fariz, bəli, hansı oğlumuzu çox istəyirsiniz, düzün deyin, məni yoxsa biz? Osman Soyuq Günəşdə Elçin Əfəndi, onu da salamlayıram. Elçin Əfəndi Soyuq Günəşdə mənim oğlumu oynuyurdu, Osmanı. Səssiz Harayda da... Ramiz oynadı, bəli. Mənim oğlumu. Zauru oynadı. Fariz, inandırım sizi, Farizi qocaltdılar. Məni, qrimiyorumuz, Səadət çox sağ olsun, məni elə cavanlaşdırdı. Olduq ər arvad. Və özə gənc ailə, bəli, yeni ailə qurmuş. İki övladı olub, gəncdilər və... Baxan insanlar dedi ki, oğlan səndən yaşdadır. Dedim, xeyr, oğlan çox gəncdir. məni gəncləşdiriblər, oğlanı bu qədər qoçaldıblar. Və Farizlə biz oynadıq, sonra Fariz mənim oğlumu oynadı. Təbii ki, orada biz, Sədaqət xanım yazmışdı, getdikcə necə atana oxşuyursan. Bəli. Onun gənc vaxtını oynamışdı. Adətən oxşuyur axı, yəni övladlardan biri anaya, biri axaya oxşuyur. Mən də orada öz atama bənziyirmiş kimi yazılmışdı. Bəli, eyni zamanda anasına da bənziyirdi gözlərinlə, Paris. Hə, gözləriniz ikinizin də eynidir. Bəli. Bugün nəsə biz proqramımızı başlayanda ancaq gözlərdən... Rəngli gözlülər. Bəli, ayağının da, xanında da. Bəli. Biz ikimizi yerə bilərəbiliriz. Xamilonuz adı yoxdur, heç nəyə yoxdur. Sizdə nə rəngdir? Şamalıdır. Mən buradan yaşıl kim gəlir, qarışıq kim? Ola bilər, sizin gözlərinizin rəngi mənim gözümə düşür. Əks olur. Bəli. Teatrda necədir vəziyyət? Teatrda da şükür, çox yaxşıdır. Bakı Uşaq Gənclər Teatrının kollektivi, gözəl kollektivimi də salamlayıram. Çox gözəl. Məşqlərimiz gedir, tamaşalarımız gedir. Üç tamaşa təfilə getdi, yəni təfil verdik. Birində mən oynuyurdum, aktor kimi Elşən Zeynallının Arvadım ol komediyada, komediya tamaşasında, fransız əsərində orada rol almışdım. Qaraca qız tamaşasının rejissoru mən idim.
Və Şəngülüm Şüngülümü də Mehman Piriyev hazırlayıb. Bizim gözəl aktyorumuz, sənətkarımız Mehman Piriyev hazırlayıb. Tamaşalar çox uğurla gedir. Hər şey yaxşıdır. Şükür. Teatrda da Yuxu kimi serialının çəkilişləri gedir. Rövşən İsaqı salamlayıram, onun komandasını bütün hamımızın hamısına uğurlar arzulayıram. O gedir bizim çəkilişlərimiz. Yəni iş gedir, iş var. Bəli, Rövşən İsaqı biz də salamlayırıq. Həqiqətən də çox istedadlı rejissordur və o axtarılan qan var. Azərbaycan bu serial bazarında həqiqətən də onu lazımınca belə yerini dolduran bir isimdir və çəkdiyi hər bir işdə tamaşaçılar tərəfindən böyük maraqla qəbul olunur, izlənilir. Çünki sevilir, o da ssenarisini özü yazır, özü çəkir, hamısını özü idarə edir işləri. Bəli, Rövşəni salamlayırıq və Rövşənin bir dənə də üstün cəhəti var ki, onun çəkdiyi filmlərdə öz, belə deyək, tələbə yoldaşlardır. Çoxsu tələbə yoldaşlardır. Mən buradan Rövşəni də, Elxanı da hamısını salamlayıram. O biz eyni vaxtda təhsil almışıq. Sadəcə olaraq fakültələrimiz ayrı idi. O dram kinodaydı. Rejissor Elxan dram aktyor fakültəsində idi. Mən teatr rejissoru fakültəsində idi. Yəni biz hamımız eyni belə deyək də eyni illərin tələbələri olmuşuq. Ona görə də mən hamısını salamlayıram. Hər birinin uğuru öz uğurum hesab eləyirəm. Bəli. Təəssüflər olsun ki, mən Rövşən bəyin tələbə yoldaşı olmaq şansını qaçırmışam, amma çox istəyərdim ki, onun belə deyək müəllifi olduğu bir serialda. Valla, mən tələbə yoldaşı olmuşam, amma bir dəfə hətta biz görüş danışdıq, söhbət edirdim. Rövşən, əgər məni çox satqın, üzdə gülüb, amma arxada əməllər törədən bir obrazda görsəm məni dəvət elə. O belə Cəfər Cabbarının almaz kimi, sevil kimi obrazıdırsa istəmirəm. Səbəb nə idi? Çünki bilsən, mən ümumiyyətlə belə düşünəm, hər biriniz aktyorsuz deyə, rejissorsuz deyə, ona görə sizin yanınızda belə rahat-rahat danışa bilərəm. İnsan içində hər bir xasiyyət var. İstənilə bilən hər bir xasiyyət. Kimsə deyər ki, yox, mən beləyəm, məndə bu yoxdur. Yox, içdə hamısı var. Və zaman-zaman ömür boyu, zaman-zaman onlar insanın özündən çıxır. Hansısa bir anda, deyirlər, yeni yetməli dövründə bir də görsən, kimsə satqınlıq eləyir, kimsə, nə bilim, yalan danışır, kimsə, nə bilim, özünü fəda eləyir. Çünki o, sənin o xarakterindədir. Və mən həyatda da aldığım bir çox zərbələr vardı ki, mən o zərbələri, yəni mənəm üzümə gülüb, amma əslində mənə belə quyu qazanlar insanlar vardı. Bu, hər çox adamın başına gəldiyini, ona görə çox açıqlamıram. Və mən ona onun kimi cavab verə bilmirəm. Bəlkə də o içimdə var mənim də, amma onu eləyə bilmirəm. Çünki biz axı bütün hisslərimizi bir üzə verə bilmirik. Və mən elə bir obraz istəyirəm ki, orada bütün bunların hamısını verə bilim. Həyatda yaşaya bilmədiklərimi. O məndən çıxmalıdır. İçində dolub saxladıqlarını Saki xanım istəyir ki, həmin obrazla çatdırsın ki, bax siz busuz ha. Bəli, İlhamə xanımı çox yaxşı bilər. Çünki biz İlhamə xanımla mən bir serialda qonaq aktrisa kimi dəvət almışdım, çəkilirdim. O vaxtı mən sizindən tərəf müqabil oldum. Siz bizi, mənim qonşumu oynuyordunuz? Bəli, bəli, qonşuydum. Neyse, belə bir şey, hadisələr vardı. Çünki əslində qalanda çoxlu sayda mən seriallara qonaq aktrisa kimi dəvət almışam deyinə. Çoxsunu unuduram artıq, çünki həddindən artıq çoxdur. Bütün orada olan, yəni ki, çox adam dostlarımdır. Hansısa bir filmdə, hansısa bir hissədə məni görürlərsə, sevə-sevə, onun nə qanararına, nə bir şeyinə baxaraq getmirəm. Əsas önəm daşıyan odur ki, çünki bu bizim içimizdə var axı. Gedirik, məsələn, deyirlər ki, bax, Vüsal, mahnı oxuma sən. Bir ay mahnı oxuma. Amma sakit bir anda istəyirsən, elə arzulayırsan ki, bir adam desin ki, bir ay mahnı oxu da, zümzümə elə. Sən o zümzümə ilə artıq içindəkiləri deyə bilirsən. Bax, eyni şey də məndədir. Məsələn, mən aktris olmaq heç vaxt arzulamamışam. İstəməmişəm, çünki içimdən gəlməyib. Amma ara sıra nə isə vermək istəyirəm. Və sağ olsun, mən buradan təbii ki, Elmə Dingili təşəkkürümü bildirirəm.
Dilara'ya təşəkkürümü bildirirəm. Çünki onlar ara sıra hər zaman məni dəvət eləyiblər tamaşalarına, bu seriallarına və mən orada qonaq aktrisa kimi bir dənə seriyada oldum, mənə yetər. Mən inandırım sizi, bu sizin dediklərinizin hamısı çox gözəl, həm də siz rejissorluğu bitirmişsiniz və içində yığılır, istəsən də istəmişsən də, nə zamansa istəyirsən ki, bir filmdə, serialda bir rol alasan, o içini boşaldasan və oynayasan. Dilara xanım çox gözəl insan. Çox gözəl aktrisadır, sənətkardır, çox səmimidir. Mən Dilara xanımı öpürəm və ona bol can sağlığı arzulayıram. Gözəl insan yaşasın, yaratsın, var olsun. Hər kəsə uğurlar arzulayıram və Fariz inşallah yəqin ki, Rövşən müəllimin gələcək seriallarında dəvət olunarsa, sən də oynayarsan, çünki sən çox istedadlı aktorsan və çox gözəl oğlansan. Təşəkkür edirəm. O sizin gözlərinizin gözəlliyi. Can, sən doğrudan gözəl və gözəl aktorsan. Sayka xanım, inşallah biz yenə də tərəf müqabil olacaq. Tərəf müqabil olacaq. İnşallah, əlbəttə ki, böyük məmuniyyətlər. Məsələn, hər zaman biz deyirik, biz kimlərdənsə örgəndik. Məsələn, mənim müəllimim Hamlet Xanızadə olub. Biz ondan örgəndik. Gözəl sənətkar. Amma bugün biz də kimisə örgətməliyik, keçid olmalıdır onlara. Necə ki, zamanında örgəniblər, bu günləri də Ayan teatrdadır, aktrisadır, gənc aktrisadır, artıq rollardadır. Ayan, ümumiyyətlə, sən özünü daha çox aktrisa kimi məşhur görmək istəyirsən, yoxsa bir müğənni kimi? Mən deyərdim ki, hər ikisi. 50-50. 50-50 olmur. Biri daha üstün olur. Çoxunda olmayan səs tembri səndədir. Doğrudur. Əslində, 70-in 30-10-da. Amma deməyəcəm hansı. Deməyəcəksən. Çünki sən gör necə Xuraman xanım kimi bir adamın tələbəsi olmuşsan. Necə? Nə bilim? Ayan xanımın qohumu Aygün bibisi. Bəli, bəli, möhtəşəm səsi var və demək, Ayanın da möhtəşəm səsi var. Bəli, Ayanın da səsi var. Bu, irsidir, demək, qandan keçir. Əlbəttə, sən bu ifalardan danışmışkən, bəlkə Ayan xanımdan daha bir ifadə edinəyəyim. Əlbəttə, Vüsalda irsi deyil. Vüsalda da irsidir də. Thank you.
Təşəkkürlər, Ayan xanım, buyurun. Mən dedim ki, səhər efirdə şən mahnı. Səhər, təzdən yuxum gəldi mənim. Təzdən yatmağım yuxum gəldi. Təmbəlliyi var getmişsiniz, yoxsa yazmırsınız sizə mahnı? Mən birinci o teatra gələndə mən dedim ki, mən rejissorluq bitirmişəm. Mən rejissor olacağım. Mən görünməsəm də olar. Ağıllığım gəlir ki, bax, burada mən niyə qabağa yetmirəm? Mən ümumiyyətlə yemək pişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Hələ də. Bizim fincanımız hazırdır, S. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Mən elə gəlir ki, Ayan, sənin həm də ki, Emin Sabitoğlu'nun mahnıları səndə çox gözəl alınır. Ola bilər. Çünki Xədicə Abbasovanın biraz nəsə hiss olunurdu, bilməm, bəlkə mən belə oxşatdım, ola bilər. Ola bilər. Ona görə Payız gəldi mahnısına bax, digər mahnılar var, Emin Sabitoğlu'nun yaradıcılığına bir bax. Tamam. Misal, siz kimlərdən ifa edirsiniz? Bayaq düzdür, türk mahnısı başladı. Ramal yazı bu. Hərdən Ramal deyil. Ramal hərdən deyil. Onu soruşmaq istəyirəm. Ramal yazı siz oxuyursunuz? Yox, Ramal yazı öz oxuyur. Amma hərdən olur ki, Ramalın mahnılarında mən də oxuyuram. Mən müraciət edirəm. Heç sizin üçün bir mahnı heç müraciət eləmədiniz ki? Maşallah yazıb çoxdur mahnılar, amma... Mənə bir mahnı niyə bir baxmışsan? Deyir, gəl, bax mahnılarıma, oxu. Onda problem sizdədir. Hə, biraz mən tənbəllik edirəm, gedmirə. Adam elə şans əldən verir, hə? İndi bir dənə mənə zəng eləməsin, SMS yazsın ki, Sayqa, gəl bir dənə mahnılara bax. Özüm oxuya bilməsəm də, həmən gedərəm. Çünki o qədər yeni mahnıların marağında olan adamam. Amma bütün mahnılara müraciət edirəm, yəni bütün bəstəkən mahnılara. Doğrudan tənbəlliyi var getmişsiniz, yoxsa yazmırsınız sizə mahnı? Nə bilim, valla papaqçın papaq olmur da heç vaxt. O qədər qəşəy mahnılar yazan bir qardaşın yanına necə getməyəsən, mənə inandırıcı gəlmir. Bütün müğənnilər qapısına dayanıb ki, mənə bir dən mahnı yaz, mən oxuyum, bir ulduzum parlasın, mən səhnələrə çıxım və s. və s. Buradan bura qardaş... İstəyir ki, hazır olsun hər şey. Ramal aranjrov gələsin, mahnını versin ki, gəl oxu. Əvvəl o vaxt bir mahnısı var Ramal. Ramal yazma mahnı. Gözümün işığı. Ramal, gəlçinə yazma. Gözümün işığı mahnısını mənə təqdim elədi, mənim üçün yazmışdı. Dedi, gəl, bax, getdim, göstərdi, indi demo variantı, biraz, yəni, loru dildə desək, elə bil, tam hazır olmayan variantdır da mahnının. Təzə hazır olmurdu. Göstərdi, mənə dedim, yox, ey Ramal. Özü oxudu. Dedi, yaxşı. Bir ay keçmədi, o mahnını oxudu, dedim, bu mahnıdır, həmin mahnını dedi, hə. Dedi, daha özüm oxuyacam, vermirəm sənə. Amma düzdə o mahnını mən də ifa eləmişəm. Mənim də repertuarım da var. Bugün oxuyacaqsınız? Yəni, oxuya bilərəm. Yox, vermişsiniz o mahnını? Yox, verməmişəm. Onda bəlkə canlı eşi deyirsiniz canlıma. O, canlı yəni. Biz də oxuda xalq. Daha məni üzmə gülüm, çəkirəm onsuz da zülüm. Biraz istədim ki, gülüm ağlattın sən. Məni sevib nazlı mələk, inanaraq verdin ürək. Niyə sevirəm deyərək aldattın sən. Mənim kimi heç görməzdin, hürəyimə girməzdin, daha ümid verməzdin, sevmirdin sən. Səhər-səhər dizilini də oxuyaram. Hədə yolladın. Səni sevib nazlı mələk, inanaraq verdin ürək, niyə sevirəm deyərək aldattın sən. Gözümün ışığı axı demənə də görüm arda qalmısan, niyə üzərə özünü də məni də qəmədər də salmısan. Mahnılar çox gözəldir hamısı, amma gərək ifa eləyəsən. Demosu ehtiyac var ki, belə oxuyanda da hiss eləmirsən ki, qəşəy mahnıdır. Yox, belə oxuyanda mən necə... Necə-necə? Əsas melodiyasıdır da, sözləri qəşəyindir, melodiyası var. Həlbəttə. Şəhbəyib orada ansambl çalsın, ifa eləsin nəsə. Hələ demoda yenə biraz necə yıldır. Nə tərəfsəbləşdirirlər, bizi görsün. Hə, vallahi. Ramal, heç bir mahnı vermə bir sala, vermə. Sən mənə zəngilər. Mən deyərəm. İnşallah bu 2024-cü ildə Allah qismət eləsin, Ramaldan bir mahnı oxuyum.
İnşallah. İnşallah. Ama bilirsen de 2024 karma ilidir. Yani indiyə qədər nə eləmirsənsə o çıxacaq qarşıba. İnşallah. Kiməsə yaxşılıq eləmirsənsə. Eləmirəm, ömrü boyu yaxşılıq edirəm də mən vallahi. Uşaqları su ilə təmin edirəm. Nəm şokolad, tort, şirniyyat, yani hər bir şey. Bütün bunlar geri qayıdacaq. Bir iş oldu özümü atıram ortalığa ki, yox, mən bunu eləməliyəm. O içimdən gəlir. Yəni ölənlərimizə rəhmət, atam da elə idi. Bir şey deyəndə rahat olurdu, içi rahat olurdu. Yəni yaxşılıq eləyim, nəsə bir, nə bilim çay verim, yemək verim. Onda qarşılığını alacaq. Nə bilim çox bəli. Onda qarşılığını alacaqsa, Ramalın da ürəyinə bir rəhim gələcək, sənə bir mahnı verəcək. Amma demo bax. Mən sənə bir şey deyim, dostumsan da. Demo variantı atdı. Sən nəsə belə biraz da belə də beynin dumanlı qaldısa... Ona kimi deyir ki, gəl özüm aranjirov gələtdirim, oxu. Hə, əgər elə bir şey oldusa, bir dənə at mənə, mən sənə deyəcəm ki, ola olmaz. Oxu yoxsa yox. Hə, oxu yoxsa yox. Vallahi düz deyirəm. Məncə artıq oxu yoxsa yoxu qalmıyor. Bunu demo atdı, tez götür, qaç get aranjirov. Məncə də. Bir an olurdu, hə, deyirdim, ram olmağını ver mənə, gedirdim. Baxırdım, mahnıları göstərir. İndi mən də bir musiqiçi kimi fikirləşirəm ki, bu mahnı xitdir da, tutan bir mahnıdır. Yəni, bunu kim oxusa, indi popülər müğənnə əlbəttə ki, oxusa, tez seviləcək. Biraz indi kölgədə qalan, nə bilim, biraz hərdən bir efirə çıxan insanlar ifa eləsə, bir il müddətinə yenə də bir tutan mahnı, hə, yerini tutacaq o mahnı. Deyirdim, o mahnını ver mənə, deyir, onu özüm oxuyacam. Deyirdim, bunu ver mənə, deyir, bunu Brilliant xanımı verirəm. Deyirdim, o birisini ver, deyirdim, onu Röya xanımı verir. Deyirdim, onda Ramal, mənə hansı mahnını verirsən? Onu göstər. Hə, də o mahnını ver də mənə də. Onu elə bir mahnı ver ki, mən də yəni o mahnını ifa eləyəndə bir, heç olmasa desinlər ki, bu Ramalın qardaşı oxuyub. İndi mən deyim, neynə mənə? Ramal oxuduğu mahnını oxumayıb, yəni Ramalın qardaşı oxuyub ifa eləyəm. İndi əgər o cür tez müddətdə tamaşaçılar tərəfindən reaksiya almaq istəyirsinizsə, elə Ramalla bərabər bir duet çıxardın. Onu mən hələ fikirləşməmişəm. Düzdə o, birisi qardaşımla bir yerdə duetləri var. Yəni o da o dərəcədə, yəni efirlərdə səslənməyib, deyim, radiolarda gedib. Çünki Ramalla oxumamışsınız ona görə. İndi Ramalla birini oxuyun, görün nə tər səslənəcək. Çünki baxın, bu yaxınlarda Kamilə Nəbiyeva öz bacısı ilə bərabər, İlahəm xanımla bərabər duet təqdim edirlər və gördünüz, həm trendlərə də düşdü, bacısı da birdən-birə tanındı, halbuki o da illərdə əslində sənələrdə olan biridir. Bir teatrda çalışır. Muham televiziya müsabiqəsinin qaliblərindən biridir, amma o qədər ön planda deyildi Kamilə xanım qədər. Amma sırf bərabər ifa edədilər və indi artıq hər yerdə o da var. Əlbəttə ki, reklam olanda yaxşı olur. Baxın da sevilir, özün də gündəmdə olursan. Çalışaram, mən də ki, görüm nəsə bir şey eləyim. Edin. İnşallah. Və elə bu söhbətlərdən, ifalardan düşmüşkən, gəlin elə sizdən bir qəşəyin mahnı dinləyək yenə də. Azəriyik, Türk oluyuq, atam Türkiyədən nəvəsi, biz bu torpağa bağlıyıq. Adım mənim İftiharım, sən mənim fəxrim, müqarım, dədəm Qorqud yadigarım, Azərbaycan, Azərbaycan. We'll be right back.
akşamların bir tamaşa, grupların koşa koşa hamur değil yaşa yaşa. Azerbaycan, Azerbaycan gön aşılma bir hezer, şöhreti alemi gezer, konakların gelir gezer. Azerbaycan, Azerbaycan. Teşekkürler. Bravo. Ha, güzel. Ve yeniden size geri dönüş edeyim. Tiyatroda direktör vesvesinde sizde. Baş rejissör. Direktörümüz İntiqam Sultan'dı. Respublikanın əməkdar artisti, gözəl insan. İntiqam müəllimi də salamlayıram. Bəli, mən də burdan salamlar göndərirəm İntiqam müəllimə. İntiqam müəllim də Coşqun Dəniz serialında mənim atam rolunu oynayır. Bəli, bəli. İntiqam müəllimdən oynayıblar. Bəli. Fariz bir yerdə. Çox gözəl insandır, çox gözəl kollektivimiz var və teatrın yaradıcısı ilə İntiqam müəllimdir. Yaradanda hansı adı necə olubdu? Körpəm olub. Sonra Bakı Uşaq Gənclər Teatrı. Yəni körpəmdən böyüyə-böyüyə gəlib çıxmışıq. Ha. Onun yoldaşı da deyəsən istəyir. Arzu xanım. Arzu xanım indi Təhsil Nazirliyinin jurnalındadır. Arzu xanım da çox gözəl. Bəli, indi bu qələmi çox... var. Bəli, bilməm indi təsadüfdəndir belə yaranı yenə. Amma İntiqam da bizim tərəfi yoldaşımız olur. Orbatdan da. Bəli. İntiqam. Və İntiqam çox qəribə, həqiqətən də aktyorların özünə məxsus bir ab-havaları olur da. Təsəvvür elə ki, bunlar ailə həyatı quranda, bunlar toy eləməyiblər. Və sonra qızları olub, öz yoldaşının adını, yəni ki, qızına elə Arzu adı qoyub, həm yoldaşı Arzu, həm də qızı Arzu. Və neçə ildən sonra 10 illikləri, evliliklərin 10 illiyində onlar toy elədilər. Və yəni özləri üçün toy elədilər 10 illiyi tamamında. Qızlar da böyümüşdü. Qızlar da böyümüşdü, bəli. İki Arzular. Bəli, iki qızı var idi. Salamlayırıq İntiqamı. Bəli, İntiqam müəllimlə Arzu xanımın toy olanda. Sonra onların oğlu İntiqam. Oğlunun adı da İntiqamdır. Öz adında verib oğluna. Bax, o övladları haqqında danışdı, digər qızı haqqında da mən danışım. Bir qızı da var, onun İnar adı. İnardır, o da. İntiqam və Arzunun birləşməsi, İn və Ar. Və o da mənim, belə deyək, patok yoldaşım olub universitetdə. Biz bərabər Totem Tələbə Teatrında fəaliyyət göstərmişik universitet dönəmində. Birinci Ümumi Respublika Teatr Festivalına qatılmışıq və orada laureat olmuşuq. Ondan sonra mən artıq efirə gəldim maq verilişi ilə. O da fərqli bir sahədə çalışır. O qız da çox istedadlı bir qızdır. Çox istedadlı, çox bacarıqlıdır. Elə böyük qızı Arzu çox, doğrudan Allah xoşbəxt eləsin övladlarını, çox gözəl övladlar var. Bəli. İntiqamın özü, balaca oğlu çox savadlı, çox zəkası gözəl olan bir övladdır. Ona uğurlar arzulayıram. O mənim tamaşada neçə il
oğlumu oynayıbdı uşaqlığını. Mən birinci o teatra gələndə mən dedim ki, mən rejissorluq bitirmişəm. Mən rejissor olacağam. Mən görünməsəm də olar. Ağıllığım gəlir ki, bax burada mən niyə qabağa getmirəm? Mən ümumiyyətlə yemək bişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Bizim fincanımız hazırdır. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Bizim bir tamaşamız artıq 20 ilə yaxındır repertuarda gedir. Narkomaniyayla bağlı Fransada 3-cü yer götürdü. Elə Arzu xanımdır ssenari müəllifi. Orada Dumanın uşaqlığını intiqam oynayırdı neçə illər. Çox da istedadlı, doğrudan da bacarıqlı oğlandı. İndi böyüyüb maşallah. Gözəl bir oğlandı. Bəli, çünki bizim bir yəni bizim artıq kursdan olan tələbə yoldaşımız Sərvinaz onlarla çalışırdı. Tam əvvəllərdə, sonra isə o ailə qurdu, indi isə Almaniyada yaşayır. Eşitmişəm Sərvinaz haqqında, Sərvinazı. Amma görməmişdim. Və o indi Almaniyada yaşayır və həmin illərdə daha tez-tez əlaqə saxlayırdı, tamaşalarına gedirdi, bir yerdə idi. Amma illərdir də. İllər ötür. Hə, illər ötür, fərqli-fərqli. Hər birimizin başımız bir iş yerində qarışır deyə bir araya gələ bilmirik. Amma intiqamı salamlayıram və inşallah intiqam sənin proqramında gözləyirəm. Çox böyük məmnuniyyətlə özdə gözləyirəm. Çünki həqiqətən də o bir otaq, bir balaca bir otaqdan başladı. Bəli. İlhamə xanım, bayaq söylədiyi biz danışdıq bu karma ili haqqında 2024-cü ilinə əkərsən, onu biçərsən ildir. Mən sizi o filmə çəkildiyimiz dönəmdə yaxından tanıdım və bizim söhbətlərimiz oldu kulistə və s. Sizin necə xoş xasiyyət, gözəl ürəkli, mülayim, həqiqətən də çox sevgi dolu bir insandır və hər kəsə də o cür qayğı ilə yanaşırsınız həqiqətən. Mənə maraqlıdır, bəs sizin həyatınızda sizə qarşı çıxan, arxanızca işlər çevirən və s. sizi incidən insanlar olubmu bu sahədə? Fariz, əzizim, vallaha deyim ki, məni incidən, mən birinci iş fəaliyyətmə teatr rejissorluğunu bitirdim İncəsənət Universitetində, gəldim Gənc Tamaşaçılar Teatrına. Gənc Tamaşaçılar Teatrında mən işə başladım, çox gözəl kollektivi var, çox köklü teatr, gözəl teatr. Doğrudan gözəl teatrdır elə Gənc Tamaşaçılar Teatrının kollektivini də salamlayıram. Mən orada işə başladım. Mən birinci o teatra gələndə mən dedim ki, mən rejissorluq bitirmişəm. Mən rejissor olacağam. Allah rəhmət eləsin direktorumuz Kamal Əzizov və teatrın baş rejissoru, ona da Allah rəhmət eləsin, Ağa Kişi Kazımov idi. Hər ikisi mənə dedilər ki, hələ bir sən səhnənin tozunu ud, sonra rejissor ol. Yox, bir xalq artistisən, rejissor olur. Mən də indi belə böyümüşəm, arıq balaca qızıdır. Dedilər, elə bizim teatrın profilinə çox uyğundur. Demək, bu birinci başlasın səhnədən. Qoy, tamaşalarda rol alsın, filan oynasın, sonra baxarıq, rejissor kimi fəaliyyət göstərir. Bəli, deyim ki, mənə kimsə pisliyə eləyib, yox, vallax. Bilirsiniz nəyə görürsünüz? Mənə heç hiss eləmədim. Səhnədə olan insanlar, ümumiyyətlə, səhnə elə bir yerdir ki və bizim sənət elə bir sənətdir ki, burada hamı ön planda olmağa çalışır. Heç kim kölgədə qalmağı, başqası onun qarşısında olsun, başqası onun yanında təriflənsin, mükafat alsın, alqışlansın, bunu istəmir də. Biz səhnəyə çıxan hər bir insan istəyir ki, o olsun ən... Öndə. Öndə, ən parlayan, ən çox tamaşaçı onu sevsin, onu alqışlasın. Və buna görə də bəzən, o dediyimiz kimi, o karmadan nəyə görə danışırıldı? Çünki bunu insanlar yaradır da, bu karma məsələsində. Axı, hamı
qarşısındakına ancaq xoş diləklə, xoş niyyətlə yanaşmır. Kimsə biraz parlayan kim istəyir ki, xeyir ola ki, o parlayıb, mən keçim, qoy mənim parlasınlar və başlayır arxadan-arxadan müəyyən işlər çevirməyə. Bunu qoyaq kənara, ona görə dedim, siz də yəni, gözəl bir xanımsınız həqiqətən də və istər-istəməz diqqət çəkirsiniz və s. Həmkarlardır, maşallah olsun. Rəqabətçidirlər, dişlidirlər, türklər demişkən, onlar yəni... Demək, mənim həmkarlarım o qədər gözəl olub ki, məndən. Mənə heç nə... Fəaliyyət, ucağa sıxışdırma, yoxdur da, hamı münasibət. Ona görə soruşanda nəyə görə yoxdur? Çünki həqiqətən də İlhami xanım elə bir xarakterdə bir insandı ki, doğrudan da olmamalıdır onun, yəni... Ya da ki, göstərmirlər, deyəcə vurmurlar. Mən inandırım, heç hiss eləməmişim. Siz hiss eləməmişim. Ola bilər, amma mən hiss eləməmişim. Mən indi gənc nəsil gəlirlər teatra. Mən bacardığım qədər, nə qədər ki gücüm var, onları qabaq irəli geçsinlər, görünsünlər. Nə olur olsun, mən hər zaman deyirəm ki, mən görünməsəm də olar. Sən gələcəkdə, sən... Gəncsən, daha yaxşı görünməlisən. İtəliyirəm irəli. Və mənim, bizim teatrın kollektivi, uşaq gənclər teatrının doğrudan möhtəşəm kollektivdir. Doğrudan gözəl. Həm istedadlı aktorlardır, həm də çox nizam, intizam, əxlaq, mədəniyyət baxımından çox yüksək səviyyədədir. Gələn gənclər çox doğrudan kollektivimiz möhtəşəmdir. Mən yəni, qışqırıram da üstlərinə məşq zamanı da, məşq eləyəndə danlayıram da, neynirəm onlar səhnədən düşəndən sonra hamısını öpürəm, qucaqlayıram, çox qayğılarına qalıram, çünki mən onların hamısını çox istəyirəm, bilirəm ki, heç biri pis uşaqlardır, heç biri pis aktordur, yəni bizim kollektiv gözəldir, ya başqa işlədiyim seriallarda, filmlərdə də mən hər bir insanı çünki gözəl görmüşəm. Gözəl görür. Doğrudan elədir. Həqiqətən, baxın, deyirlər ki, sən necə hansısa enerjini ötürürsənsə, o sənə geri qayıdır da. Həqiqətən, İlhami xanım o qədər sevgi ilə, qayğı ilə yanaşır ki, hər kəsə ayrı-ayrılıqda və düşünürəm ki, ona görə də o qayıdır ona. O cür insanlar onun əhatəsində olur və ona görə də... Fariz, demək... Sən gözəl insan edin ki, çıxdığım qarşıma və biz bir filmdə rol aldı. Doğrudan o qədər xoş oldu mənə və mən Sədaqət xanıma bir sir açım, Sayqa xan. Uşaqlar eşidir. Sədaqət xan rol bölgüsündə məni çağırdı. Dedi ki, soyuq günəşdən artıq mən nəzərdə tutmuşdum ki, səssiz harayda sən oynayacaqsan Sariyatı. Senarində əvvəlcədən atmışdı, oxu, gör necə. Mən oxudum, dedim ki, Sədaqət xanım, mən çox tutdu, təsir elədi. Orada mövzu doğrudan da baxan tamaşaçılar hamısı deyir ki, o qədər ağladıq ki, çox belə təsirlidir. Uşaq evindən və qocalar evindən bəhs eləyir. Və mən dedi ki, sənin həm gənclik, gənc vaxtında həyat yoldaşını oynamalıdır, sonra oğlumu. Mən təklif elədim ki, Elçin əfəndi. Dedi, Elçin oynayacaq, amma həm həyat yoldaşını yox, oğlumu oynayacaq. Mən deyim ki, yox, Sədaqət xanım, o saçları ağdı, filandı da, daha uyğun. Dedi, yox, Fariz, mən də Farizi tanımırdım açığı. Çox üzr istəyirəm, Fariz, kaş mən səni lap əvvəllər tanıyardım. Yəni, gec deyil. Yox, günah məndədir ki, mən Fariz kimi istedadlı gözəl oğlanı belə efirdə görmüşdüm, yəni şəxsən tanımırdım. Deyəndə ki, Fariz, mən dedim ki, yox, Sədaqət xanım, Fariz çox gəncdir. O necə olacaq, dedi ki, yox, çox yaxşı olacaq, yaxşı olmayacaq, Fariz. Narahat olmayın, mən bu senarimdə o qədər tanışam ki, baxın, bəxs üzrəyə ki, filmində mən çəkiləndə, mənim orada tərəf müqabilim Duyğu Dəvəli idi, aktrisamız, bizim gözəlimiz salamlayıram onu da buradan, hal-hazırda çox yaxın dostluq. Və təbii ki, ona təklif olunub ki, bax, sənin tərəf müqabilin ola bilər ki, məsələn, Fariz İlyas olacaq, o da etiraz edib ki, aaa, necə yəni Fariz İlyas, yəni onunla biz heç uyğun olmayacaq və s. Orada da mənim rolum Almaniyadan, atam Almandır, anam
Frəngiz Rəhimbəyovadır. Onların övladıyam. Sarışın, belə rəngli gözlü, belə xarici bir oğlan tipaşı olmalıdır. O da məni digər aparıcısı olduğum verilişdən görüb və xəyalında mən əsmər qalmışam nəsə. Qaşıq, saçı və s. gözü belə qara bir oğlan kimi qalmışam. Deyib ki, axı bu sarışın olmalıdır, alman kökənlidirsə, bu uyğun gəlmir və s. belə deyib, etiraz edib, öz başqa bir dostunu istəyib ki, çağırsın. Necə ki, mən? Sonra seçimlərdə mən seçilmişəm. Və mən ilk dəfə qarşılaşdığımız an deyim, filmin setindəyi, Duyğunu qrimdə hazırlayırlar bəzilər və mən qapını açıram, qrim otağına birdən belə girirəm, o vaxt saçlarım uzundur və s. belə. Birdən belə qapını açanda o belə küləyin mehi və s. vururaq. Allah, Duyğu belə çəkirir. Operatorlar hazır olun filmin məqamı. Mən daxil olaram belə, salamlaşdıra bilirim. Duyğu məni görür belə, uzun saçlı, sarışın, rəngli gözü, belə boylu buxunlu bir olan, deyir ki, hə, Fariz buymuş, yəni. Yəni, zatən bizdə də Rəşad müəllim təklif eləyəndə ki, Fariz olacaq, dedim, Fariz kimdir? Mən bir az heç olmasa belə də bildiyim, tanıdığım, mən ondan veriliş aparacaq, 3 saat efir aparacaq, mən tanımadığım adamla necə efir aparacaq? Və sonra gəldi, baxdım, dedim ki, sonra orada Rozu xanımla danışdı. Dedim ki, Rozu xanım, hə, mən orta yaş, o da gənclər. İndi bölüşərik də bir təhər. Yəni, yenə də arxayın deyildim, ha. Hə, aparır, veriliş apardı, görmüşdüm digər kanallarda. Yenə arxayın deyildim. Sonra dedim, yox, bəlkə nəyisə bir uyğun məqamlar. İndi də yavaş-yavaş özümü oxşuyur. Mən sizi inandırım. Yavaş-yavaş qolun biləziklərlə dolmaq var. Qolun biləziklər zadı yığılır, bax hələ. Mən sizi inandırım. Doğrudan mən yəni Farizi istedadına yox, gənc olduğuna deyirdim ki, o çox gəncdir. Sonra Sədaqət xanım deyəndə ki, yox, narahat olma, Fariz oynayacaq. Və biz çəkilişə başlayanda mənim bəzi belə problemim var idi, vay, mən necə olacaq? Fariz mənə dedi ki, heç narahat olmuyor. Mən elə eləyəcəm ki, heç nə görünməyəcək. Və mənim bütün çox üzr istəyirəm, Sakıxan, necə o bağladır? Mən indi sizə deyim, İlhamə xanım, əzizim, zatən 3 saat yol, neçə gün 3 saatını Farizi tərifləsək də, Fariz yenə də özü üçün belə valih olacaq. Ona görə də mən belə təklif edirəm ki, mahnı. Yalnız mahnəyə söz verək. Ki, verin, özü təriflənmir deyə. Gəl, Sayqa xanım, siz daha gözəlsiniz. Siz doğrudan çox şirinsiniz. Sayqa xanım tərifləyin. Çox gözəlsiniz. Tərifə layıqdır. Layıqdır, Sayqa xanım. Bu vaxta qədər təriflemədilər, sustum. Heç olsun, bundan sonra özüm deyim ki, mən hiç təriflemir. Sayqa xanım səmimiyyətindən, mədəniyyətindən, yüksək mədəniyyətindən, bəli, doğrudan və gözəlliyinlə tərifə layiqdır. İllərdir, doğrudan. Siz sözünüzü demişsiniz, mühürü də vurmuşsunuz. Yox, deməmişəm hələ. Sözümə dedim, gərək mən 60 pensiyaya gedim. Yox. Deməmişəm hələ, yox. Yox, siz bundan da daha gözəl... Sadə. Deməmişəm hələ. İrəlidədir hər şey, təbii ki, amma... Fariz doğrudan da, Ruslar demiş, qasaq çıxdı da, gözəldir, istedadlıdır. Canımızsınız, çox sağ olun. O sizin gözəlliyiniz həqiqətən. Bugün elə səhər başlayan ki, nə tər aldın bu tərif məsələsi ki, versən, heç bunu planlamamışıq. Səhər başlayan ki, bu təriflə başladıq, təriflə davam edir. Amma həqiqətən də, bax, deyirlər ki, adamın üzünə gərək tərifləməyəsən. Nəsə deyilək ki, nəzər tez dəyir və s. və s. Ona görə... Arada maşallah demək lazımdır. Amma yenə də çalışın ki, adam olan məkanda onun üzünə o sözləri deməyəsiniz. Doğrudan da olmayan da tərifləmək lazımdır. Amma mən heç vaxt o şeylərə inanmamışam uşaqlar. Ay, göz var, nə bilim nə, elə şeylər doğrudan heç vaxt inanmamışam. Amma bugün səhər-səhər bu qədər gözəlliyim, bax, görürük. Var, mən də inanmıram, amma göz də var, söz də var. Belə gözəl oğlan, gözəl səs və o xanımın gözəlliyi, onun gördüyü işin gözəlliyi. Bunun hamısı gözəllikdir. Valla, insanın ürəyi açılır. Rəngarəng. Bəli.
Hər gün səhəriniz belə gözəl başlasın. Təşəkkür edirik. Çox sağ olun sizlə bahəm. Elə bizlə açılan səhərlər demək olar ki, belə gözəl olur, amma siz xüsusi bir gözəllik atmışsınız bu öz yerində. Çox sağ olun. Axıllığım gəlir ki, bax burada mən niyə qabağa getmirəm? Mən ümumiyyətlə yemək bişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Hələ də. Bizim fincanımız hazırdır. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Ayan xanımdan daha bir lirik mahnı dinləyək. Yox, biraz şən ilə də. Ayan. O sonda olacaq, deyək. Sonda çox qəşəng belə lirik... Ritmik mahnılar olacaq ona görə də sonra qədər bizi izləyin. Buyurun Ayan xanım. Bu məhəbbəti böyük bir
Ben vakalla məşğul olurum. Çok güzeldi. Teşekkür ederim. Bu mahnı barəsində biraz danışmaq istəyərdim. Qarabağ mahnısı sözləri və musiqisi mənə aiddir. Keçən il yay ayında Qarabağda, Şuşamızda klip çəkdirdik buna və çox gözəl də təqdimatını etdik. Bu günləri ümumiyyətlə hər efir çıxışımda, hər zaman tədbirlərdə də böyük fəxr və qürur hissi ilə deyirəm ki, bu günləri mənim ulu babalarımın, Azərbaycanın görkəmli şairi Qasım bəy Zakirin və Qarabağ xanlığının qurucusu Pənah Əli xanın ruhları şaddır. Çünki Qarabağımız azaddır. Mən fəxr edirəm ki, bugün onların damarlarımda qanını daşıyıram, onların kökünü daşıyıram. Bu mənim üçün böyük bir fəxrdir. Və bu günləri mənim... Tohidi hardan gəlir? Tohidim nənəm tərəfdən, ha. Bəli. Artıq hər şey deyildi də, yəni belə. Əlbəttə ki, qürur hissi ilə bu olmalıdır. Demək ki, bu istedad nə olur olsun, kim nə deyir desin, mən buna inanıram ki, o genetik kodlar var da, o genetik kodla mütləq formada özünü bir uzə verir. Tamamilə doğrudur, çünki... Məndə də bu şairlik qabiliyyəti ulu babam Qasım bəy Zakirdən gəlir. Yəni, hər şey həqiqətən də bu köklərə dayanır. Mütləq formada. Təşəkkürlər həm ifaya görə, həm belə gözəl bir mahnaya görə. Maşallah, istedad öncə gözəl, həm aktrisalıq edir, həm mahnı yazır, həm söz yazır, həm o gözəl o böyük nəslin nümayəndəsidir. Bəli, maşallah. Sizin də deyəsən öz bəstələriniz var, hə? Bəli, mən də hərdən bir yazıram, mən 4 ildən bir yazıram. Amma elə insanlar var, 4 gündən bir yazır, 4 aydan bir yazır. Mən demək olar ki, hərdən olur, yəni bir mahnım var, başı bəlalım, get mənim başı bəlalım. Yəni o mahnını özüm də ifa eləmişəm, bəlkə bir 30-a yaxın ifaçılar da ifa eləyib. Yəni, hansı mahnıdır, yaxında... mənə tanış gəldi o. Get mənim başı bəlalım, sənə qalmayıb güvanım, daha sevmirəm mən səni, dəyişi fikri xəyalım. Get mənim başı bəlalım. Bu, deməli, Alma xanım da bu yaxınlarda ifa edib, Alma xanım da salamlayırıb. Hə, bəli, onun ifasını da eşitmişsiniz, ona görə mən efirlərdə olmuram, məni işıqlandıran yoxdur. Ona görə də Alma xanım üzdə olduğuna görə, kimin reklamı varsa, həmin o insan... Amma Alma xanımın o ifası axı çox populyarlaşıb. Ona görə ki, Alma xanım onu cover variantında ifa edib, demək olar ki, bir parça, bir hissəsini ifa edib. Həm də indi Alma xanımın o baxış sayı çoxdur, İnstagramda, nə bilim. Amma o durduğu yerdə olmurdu o baxış sayı, o elə ifalar edib paylaşır deyə olur. Yəni, siz edirsiniz o ifalardan. Mən onları eləmirəm də, ona görə. Deməli, siz onu eləməlisiniz. Günah səhv. Paxıllığım gəlir ki, bax, burada mən niyə qabağa yetmirəm. Onları eləmək lazımdır. Yəni, əlbəttə ki, bugün sosial şəbəkələr ümumiyyətlə çox vacibdir. Bir sənətçinin, nəinki müxəninin, aktrisanın, aparıcının və s. modelin fərqi yoxdur. Baxın, Günay xanımın əl işləri. O əl işlərini canlı yayımlar açır sosial şəbəkədə, platformada. Və canlı yayımda bunu işləyə-işləyə oradan da elə satır izləyiciyə. Maşallah. Bəli, satılır onlar, heç biri qalmır. Amma təkcə bu şeylər deyil, yəni fincanlar deyil. Mən, deməli, Günay xanımın TikTokda canlı yayımında olanda, biz bir müddət bundan qabaq, və orada, deməli, muncuqlardan çantalar toxuyurdu. Çantalar toxuyurdu və çox bəyəndim və sonra elə oldu ki, danışdıq, nömrələşdik, sonra danışanda dedi ki, hə, çanta toxuyuram, mən dedim ki, elə çantalarla gəlin. Gələndən sonra dedi ki, mən oyuncaqlar da toxuyuram. Yun saplarla, oyuncaqlar, dovşanlar, sonra şey, nə idi o? Ayıcılar. Ayıcıq, belə şeylər. Dedim, hə, lap yaxşı. Hətta deyirsən, biri orada olmalıdır. O sənindir də? Orada, deyil, balaca. Yox, o başqadır.
Sonra üstündən bir müddət keçdi. Sonra hətta iri... mənim qızıma papaq toxudu. Hə, o əli ilə artıq onu belə şeylə deyil. Əli ilə iri-iri, yəni ki, belə deyək də nələr, nələr adlanır? Uşaq ədyalları, papaqlar, şərflər toxuyurdu. Sonra dedi ki, mən artıq belə çaşqalarda şey elərdim, fincanlar düzəldə bilərəm. İndi nə edir? Yəni bu qız dayanmır da. İndi nə edir? Və bu cür ki güllər ki düzəldir, bu gülləri laklayır. Ondan sonra bundan sırqalar, sonra broşlar, boyunbağlar düzəldir. Və seplərin üzərində, eyni zamanda seplərin üzərində bu cür təbii daşlarla qol bağlar yığır, yarı sep. Yəni, insan öz üzərində çalışır. Çox bacarıqlı xanımdır. Çox güzəl. Sən necə? Çalışır. Bu bir Allah vergisidir, gözəl bir istedad. Bu bir istedaddır. Əlbəttə. Siz sağlam ki, işıqlandırmışsınız. Mütləq. Dəvət eləmişsiniz. Mən niyə işıqlandırıram, mən deyim. Deyirəm ki, bax, hər kəsə də deyirəm, bu proqrama ödənişsiz sizin hər birinizi dəvət edirik. Və buradan evdə oturan, hansı ki, ola bilər ki, təhsil olmasın, ola bilər uşaqları körpə olsun və yaxud da ki, yoldaşı icazı vermir çalışmağa və yaxud da ki, hər hansı bir indi sağlamlığında elə bir məqamdır ki, o evdən bayra çıxa bilmir və yaxud da az-az çıxır. Elə isə, bax, bu qədər şeylər göstərirəm. Bunlardan birini seç. Bunlardan biri ilə məşğul ol. Məsələn, bunun hazırlanması, bu onun xəmiridir, deyirlər də. Necə adlanır? Soyuq farfor adlanır. Və bunun hazırlanmasına görə bir çox ustalar var ki, pul alır, onu örgədir. Amma Günay bizim mətbəxdə bunun bütün bişirmə, hazırlanma prosesini göstərdi ki, əgər sizə maraqlıdırsa bunu eləyin. Toxumadı həmçinin, muncuqlarla belə deyək də sumkalar, çantaların yığılmağıdır həmçinin. Mən nə istəyirəm ki? Mən istəyirəm ki, hər kəs öz brendini yaratsın, hər kəs öz biznesini yaratsın. Hər kəs ancaq, əlbəttə ki, hər kəs ancaq belə desin də öz ailəsinə maddi qatqılar olsun. Məsələn, ötən proqramımızda xanım gəlib, şamlardan görün nələr düzəldir. Gipsdir, ondan sonra belə qablar düzəldir, içərisində eyni zamanda təbii yağla olan şamlardır. Elə deyilmi? Bu gözəldir. Hədiyəlik olaraq gözəldir. Biz bunun maya dəyərində deyirik. Sonra alınan bunlarda əgər fincanı neçəyə alırıq, bu düzələrsə neçəyə olur, onun qiymətinə qədər hamısını açıqlayırıq. Nədən? Çünki istəyirik ki, hər kəs öz ayağı üstə qalxsın. İstər bəy, istər xanım, istər cavan, istər yaşlı xanımlar var ki və yaxud bəylər var ki, tənha yaşayır. Tənhalıqdan darıxır, sıxılır. Elə isə bu işlərin biri ilə məşğul olmaq olar. Nədən? Çünki baxın, atası o çantaların düz olan hissələr yoxdur, o hissələri toxuyur. Və atanın ağlına bir ideya gəldi. O hissə, deməli, çantanın içərisini anası içlik tikir, dərsi olaraq. Bacısı bunlara kömək eləyir. Bəli, və atanın yeni ideyası gəlibdir ki, muncuqlardan gecə lampaları. Və çox birini gətirdi, indi deyir ki, onun daha da böyüğünü və gözəlini. Hansı ki, onu gəlin öz xonçasında da apara bilər. Demək, yeni dəb gətirir, elə deyilmi? Çox da maraqlıdır. Bəli. Həm çox maraqlıdır, mən çox özür istəyirəm, babam. Həm də gözəl sənətdir. Çox doğru dediniz ki, evdə oturan xanımlar var. Öyrənə bilərlər. Mən bilmirəm, xanım kursu varsa, öyrədə bilirsə, bu çox gözəldir. Gəlib, mən çox sevərəm belə şeyləri, bəli, çox istəyərəm. Günay xanım bizdə özü kurs demir, çünki vaxtı yoxdur, amma bunun kursları var, gedib öyrənmək olar. Çox gözəl, doğrudan. Mən ümumiyyətlə yemək pişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Hələ də. Bizim fincanımız hazırdır, S. Çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa eləyək. Mümkün.
İlhamə xanım həm də çox maraqlı həmsöhbətdir. Biz film setində olanda o qədər maraqlı başına gələn əhvalatları danışırdı ki, özdə belə həm düzü təsirli əhvalatlar var idi orada, həm gülməli, yumorunuzu qatıb danışırsınız. Maraqla mən də çox sevirəm belə yaşanmışlıqları dinləməyi və bilirsiniz nəyi xatırladım indi sizlə burada üzbə-üz oturanda. Nə vaxt ki siz valideyninizi, ananızın necə qaydalarla, sərt qaydalarla sizi böyütdüyü haqqında ki, səhər yeməyini sizə vermirdi icazı yeməyini? Yox, axşam. Axşam yeməyini. Səhər məcbur yedirdirdi, axşam da yemək sonra, sən demə İlhamə xanım ailə qurandan sonra başa düşüb ki, axşam insanlar yemək yiyirmiş, süfrə açırmış və onu siz başlayın danışmağa, çünki çox maraqlı əhvalatdır. Mən istəyirəm ki, siz danışasınız. Bizim evdə belə idi ki, saat 6-dan sonra, uzaqbaşı 7-dən sonra yemək olmaz. Süddür, iç ya da qatığını iç, get yat. Olmaz. Və biz belə öyrənmişdik ki, saat 6-dan sonra yemək olmaz. Mən ailə qurandan sonra getdim o evdə, gördüm ki, o qədər dadlı yeməklər pişirirdilər. Çox gözəl. Allah mənim o ailəyə mən çox şey borcluyam. Çox gözəl insanlar idi. Hər kənd ki, indi biz ayrıldıq. Övlad problemimiz oldu. Məndə idi problem. Oğlan sağlam oğlan idi. Allah övladları var. Xoşbəxt eləsin. Hamısına can sağlığı, ölənlərinə də rəhmət. Çox gözəl insanlar idi. Və mən getdim orada, gördüm ki, saat 6-da yemək verirlər. Həyat var imiş orada. Mən dedim, əvvəlcə dedim ki, o mənə olmaz yemək. Dedilər, niyə? Maxa, icazə vermirlər. Mamam icazə vermir. Dedilər, elə şey yoxdur. Gəl, otur, yemək ye. Özdə, ağrıq idim, mənə dedilər. Çərlə, ayağına dolaşır, gəl, otur, yemək ye. Başım gəlirib, yemək yedim. Ay, gördüm, necə tatlı. Ləzzətdir. Onda gündə bir dəfə yemək yiyiriz də səhərlər. Yox, səhər gün orta. Axşam yeməyimiz saat 6-7 arası olurdu. Sizin düzgün şəkildə qidalanırlar. Bəli, çox belə sağlam şəkildə. Amma indi Azərbaycan ailələrində belə deyildi. Bizdə nədir? Hə, yağlı. Özlə, mən... Axşam saat 8-9. Getdiyim ailə Qarabağlı idilər. Çox tatlı yeməklər pişirirdilər. Ləzzət. İndi gəl sən, yemə, necə yeməyəsən? Boşum, yedim. Dedim, dünya var imiş. Əsıl sonra siz özünüz yaxşı yeməklər pişirirsiniz. Özünüz deyəsən, plov sevirdiniz ə siz? Özünüz yaxşı yeməklər. Hər dəfə baldığınıza sifariş verirdiniz ki, mən dərsdən gələndə plov hazır olsun. Mən universitetdə oxuyurdum, gedəndə deyirdi ki, baldısın. İlaşqa, canım gözüm. Ürəyə nə istəyir gələndə pişirmə deyəmək? Şüytü plov, getdim. Gəlirdim, yeyirdim. Səhər bir də dərsi gedəndə deyirdi ki, nə pişirim, ürəyə nə istəyir? Yenə şüytü plov, gəlirdim, yeyirdim. Bizim bölgənin yeməkdir, şüytü plov. Şamaxız olması çox yerdə olmur. Çox tatlı pişirirdilər, çox doğrudan. Axır bir həftə, iki həftə, axır da öyle. Başqa yemək bilmirsən, öldük biz şüytü plov yeməkdir. Pişirəsi də oradan bilmirmiş başqa yeməyi. Mən ümumiyyətlə yemək pişirə bilmirəm. Hələ də, yoxsa? Hələ də. Hələ də. Mən bütün yeməkləri pişirirəm. Bir də aş dəmləməmişəm, bir də dolma bükməmişəm. Kələm dolması bükmüşəm, amma o birisi qara dolmadı. Yarpaq dolması yox. Qara dolma, hə? Aa, bilirsin nə qədər. Qalan bütün yeməklərin hamısını pişirirəm. Özdə qaydası ilə daxtı ya. Ola bilər, yəni bu normaldır. Məsələn, mənim bir rəfiqəm var, artıq oğlunun da haradasa bir 14-15 yaşı olacaq. Özü də bir 38 yaşı olar. Məsələn, mən onlarda idim, anası dedi ki, sənələ, mən çatdırmıram, gələnə qədər ya indi makaronun azad bir şeylər süzündə. Dedim ki, hə, yaxşı. Gəldim ki, dedim ki, bəs qıza dedim ki, bəs makaron süzmək lazımdır. Deyir ki, mən, dedim, hə, də sənin evindir, də sən süzməlisin, də kim süzsün. Belə də yaxşı. Bəlkə düyünə nəsə eləyək, dedim, nə istəyirsən, aş eləyəcəksən. İndi açıb belədə, sayqa, aşı hansı düyünə süzürlər? Bilmir. Hə, deyirəm ki, uzun düyü.
O da beləri, bunun hansı uzundur, hansı qısa, yəni hansı aş üçündür. Sonra deyirəm, makaron ver. Yaxşı, indi mən makaronu neyim? Dedim heç nə, qoy ora, çıx gəl otur. De görüm, anan sənə nə dedi, nə bişirmək? Dedim, makaronsuz. Dedim, elə bəs şeydir, makaronun yanında heç nə olmasın. Dedi, yox, onsa bacarmayacaqsan. Bəli. Buna, bu misala uyğun elə İlhamə xanımın bir hekayəsi var. Bir dəfə deyəsən, balıq qızartmaq istəmişsiniz. Mən ailəli olanda dedim, bir dəfə cəmat gedib işə. Gələndə gəlsinlər ki, mən də nəsə pişirmişəm. Bilirdim ki, nəsə makaronu suya tökürlər, sonra pişir, nəsə belə bir şey yadımda qalmış. Götürüb makaronu tökmüşəm, üstünə də su qabağını dörtmüşəm. Balığı. Yox, makaron. Makaron. Pişib, o əzilib, boşum, açdım qapağı, gördüm, şişib, yapışıb. Deyirəm, naverna soyandan sonra özünə gələcək də. Baldızım gəldi, dedim ki, yemək pişirmişəm, göz çıxdı gələsindən, yox, necə yan sən yemək pişirmişsən? Açdı, baxdı, gedir, xəmir eləmişsən. Deyirəm, yox, makaron pişirmişəm. Bəcəm, onu o qazandan necə çıxartdı, güclə də, bu xəmir olmuşdu. Dedilər, sən Allah sənə yaxın gəlmə qaza, məhsul xərəb edəm. Bir də evdəyəm, ürəyim balıq istəyir. Elə işdə deyirəm ki, qızlar, özə bu yaxın illərdə olubdur, keçən il, ondan əvvəlki illər. Bəs balıq istəyirəm, balıq istəyirəm. Bir qızlar dedi ki, ondan asan nə var ki, gedirsən, alırsan, elə təmizləyirlər, tərtəmiz. Yox, yağ zət demir, hə, təmizləyirlər, götür at, tavaya pişəcək də. Mən də dedim, nə yaxşı, getdim, balıq aldım, təmizlədilər, tərtəmiz verdilər, gətirdim, tavaya qoydum, örtdüm qapağını. Plus 30 saat, nə bilim, işimi gördüm, sonra getdim ki, yapışıb, yanıb, üstü belə... Əzini başlıb. Yaşı balıq bərbad gündə. Götürdüm, çəkdim şəkilini. Mənə istə oldu. WhatsApp-la deyirəm ki... Mənə istə oldu. Bəs dediniz ki, bundan asan da heç nə yoxdur. Bu nə dərdi? Mikrofon. Yox, elə bir növ yoxdur. Bilmirəm axı. Dedilər ki, siz necə eləmişsiniz? Deyirəm, dediniz ki, at qazana pişəcək. Yox, ən azından indi YouTube var. Sosial şəbəkələr var, telefonu bilmədiyin şeylər varsa qoyursan ora, orada indi nə olacaq, bu olacaq, orada pauzanı vurursan, həmin onu eləyirsən. Çünki bir neçə, mən ümumiyyətlə Avropa mətbəxini sevirəm, orada da bəzi elə şeylər var ki, mən onu hissə-hissə hazırlamalıyam. Həmin zaman mən onu pauzada saxlayıram, buradan hazırlayıram və sonra yenidən davam eləyirəm. Düzdür, biraz millilik qatıram, yəni mən ədviyyatlı sevirəm deyə. Biraz digər ədviyyatlar qatanda, o artıq tadında da dəyişiklik olur. Biraz millilik, biraz məhəbbət. Aha, hay, məhəbbət nə? Məhəbbətlə pişirməsi onda atılır. Bütün sevgimi verirəm ona, siz görəsiniz. Mən bir də gecə 2-də, 3-də bir də görsəm, mən yemək hazırlayıram. Çünki o zaman gəlir mənə. Mən sizi inandırım ki, gərək o yeməyi sevə-sevə hazırlayasam. Bəli. Mənim heç mətbəxə sevgim yoxdur, inanırsınız. Hə, o başqa şeydir. Yeməyə həvəs, pişirməyə həvəs mi? Amma yeməyə yaxşı həvəs. Yeməyə həvəsiniz var. İnanırsınız, o deyir sizə YouTube-da qoyuram, stopla, nə bilim, dayandıra-dayandıra. Amma onu eləyirəm, sonra özüm də yiyə bilmirəm o yeməyi. İnanırsınız, mən necə, heç o həvəs istəyi olmayıb ki, mən pişirəm. Deyim ki... Bəs sizdə kim pişirir evdə yeməyi? Kim mənə yemək verdi, çox sağ olsun. Siz belə eləyəm, bazarlıq eləyəm, mən gəlim pişirəm, hamımızı yeməyəm. Mən gözüm üstə. Mənim xalam qızı çox dadlı yemək pişirir. Sonra gəlinimiz çox dadlı yemək pişirir. Yəni... Teatrda qızlara deyirəm, çox dadlı, su pişirirəm, ayı pişirir, gətirirəm. Bilirlər ki, pişirə bilmirəm, əlimdən gəlmir. Gətirirlər, hələ biraz da artıq gətirir. Aparın İlhamə xanım, xaladinika, qoyun, sabah da yiyərsiniz. Qızdırmaq siz deyidi. Qızdıra bilirsiniz, yəni. Qızdıra bilir. Heç olmasa qızdıra bilirsiniz. Bir də yumurta, mənim xaladinikimdir, ən çox yumurta var. Bir qatıq, yumurta, bir də ki, belə boşdur, ayaqqabı zatı yığmaq olar.
Yəni ki, qonşulara duyurulur. Əgər evinizdə artıq belə produktlar sıxışmırsa, gətirib yerləşdirə bilərsiniz, boşdur soyuducu. Boş. Bəli. Aha. Yəni yumurtalı gilə bişirməyi bilirsiniz, yoxsa belə qayğana? Və belə deyək də, bunu mən belə ehtiyatla götürüm və bizim biraz bundan öncə göstərdiyimiz fincanımız hazırdır. Mən belə çəkək. Bizim fincanımız hazırdır. S çox gözəldir, çox qəşəngdir və inanıram ki... Bir gül baxçasına döndü fincan. Çox gözəldir. İndi bunun hansı prosesləri qaldı? 5 gün qurumalıdır. 5 gündən sonra bir dəfə laklanır, 5 saat qalır, 5 saatdan sonra bir də laklanır. Tamam, bitir. Bəli, bir həftəyə. İnşallah bir həftə sonra görüşərik. Hə, bir həftədən sonra inşallah görüşərik. Və bu gülləri dedin ki, sən xüsusi olaraq başqa nə üçünsə istəyirsən. Bunlardan da ayrı fincan eləyirsən? Yoxsa, məsələn, dediyə indi sırğalar düzəltmək filan, onları necə eləyirsən? Onların xüsusi materialları var, hansı ki halqalardır, qızıl rəngdə, gümüşü rəngdə olan. Məsələn, burada qızıl gül var bu rəngdə, bir də qırmızı rəngdə məndə artıq sifariş var sırğa üçün. Hə, onlardan? Bəli, indi hələ düşünməmişəm tam necə edəcəyimi. İş getdikcə özü göstərir. Necə ki, çantanı toxumağa başlayırsan, çantanı toxuya-toxuya deyirəm ki, yuxarı necə olacaq? Deyir, çanta özü deyəcək, mən hələ bilmirəm nə olacaq. O, toxunduqca özü baxırsan ki, nə istəyir. Hətta ölçünü belə özü istəyir. Bir də görürsünüz, toxuyuram, toxuyuram, deyirəm ki, bir-iki sıra da gedim. İki sıra gedim, görürəm ki, artıq görsənir. Bilmirəm, bəlkə mən elə görürəm, ola bilər ki, kimsə elə görməsin. Artıq onun aksesuarlarıdır, qulp hissələridir. Onlar taxanda görürəm ki, nəsə artıqlıq var. Onu hiss eləmək olur. Ona görə də siz... Biraz bundan öncə sən dedin ki, ona məhəbbət qatmaq lazımdır. İstənilən bir işə həqiqətən də məhəbbət qatdığı zaman... Demək gör, necə gözəl hiss eləyir xanım işin. Çox səbir tələb eləyir, yəni onu maşallah olsun Allah. Bu həm də ki, bir növ... İncəsənətin ən gözəl... Hə, bu bir növ terapiyadır. Bu yumuşatdım. Diqqət olur. Bir növ terapiyadır, həqiqətən də səbirli olmaq üçün. Sən necə, bacarırsan mı? Bax, bütün bunlardan əlavə gənc qızlar çünki daha çox maraqlı olur. Mən də torpaqlarımız işğaldan azad olunandan sonra düşündüm ki, oxuyuram, okey, musiqilər bəstələyirəm, şiir yazam, daha nə edə bilərəm və düz 2 il öncə öz markamı yaratdım, Tohidi Yuvelir və burada işğaldan azad olunan ərazilərimizi bir il ərzində araşdırdım. Nələr olub, nə kimi abidələr, hər bir şeyi araşdırdım və nəhayət ki, öz markamı yaratdım. Hansı ki, eskizlərini çəkirəm və onun əsasını bu günləri də görə bilərsiniz üzərimdə. Sizin əl işlərimizdir. Bəli, bunlar eskizlərini mən çəkirəm və onlar əsasında düzəldilir. Hər biri gümüşdəndir və içərisində də hər birinin adım, soyadım və qeyd olunur yəni. Baxa bilərəm mən? Bəli, bəli, əlbəttə. Çox maraqlıdır, hə? Bəli, içərisində. Baxın. Hə, bu milli arlamentlərdir. Bəli, bəli. Bunun harasındadır sənin adın? İçərisində, görəcəksiniz. Xırda yazmaq, Gülcə. Ad və soyadın baş hərfləri var. Bəli, bu nə nişandır? Bu şey oxşuyur belə, mühafizə olunmaq üçün qalxan. Bu, Ağdam Bənövşələr Təpəsi. Hava olsun. İstedad, bu başqa bir istedaddır. Bir dəqiqə, o qədər düzətmişəm ki, artıq. Ya ana bülbüldür, ya bala bülbül.
işimiz revandı. Ya da subaylık yamandı. Bir nazarım gelin taptım sana. Üzüme yuvatma abadı. Toy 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 olacaktı. Subaylar bey olacaktı. Xoşbəxt olacaqdır. Çox qəşəng bir mahnı. Bax, burada 3 aktyor, 3 müğənni, rejissor, hamınız belə deyək də, sənətlə çox sıx, bir-birindən bağlı bir sahənin adamlarsınız. Teatr, əsasən də teatr sizi birləşdirir. Ümumiyyətlə deyirlər ki, teatr yeganə, incəsənət aləmində yeganə bir sahədir ki, zəncirvari bir-birinə bağlıdır. Əgər onun biri qırılarsa, biri açılarsa, həmən o zəncir artıq öz halqasından çıxmış olur. Bəlkə canlı ünsiyyətdir ona görə. Və indi teatrda olan insanlar, məsələn, ən çox siz teatrda həm aktrisa, rejissor, aktrisa, müğənnisiz də. Ona görə mən sizə müraciət eləmək istəyirəm. Teatr doğrudan zəncirvari bağlıdır bir-birinə. Bax, bir tamaşa hazırlayırıq. Canlı sənətdir. Biz bu tamaşanı hazırlayanda rəssam, rejissor, səhnə maşinistlər deyirik biz səhnədə bu quraşdırıcı zavpost, onu Azərbaycan dilində necə deyirlər bilmirəm, təsərrüfat müdürü də zavpost, dekorçu, qrim, əlbəsəçi, kostümyerşi, kostümlara baxan, işıq, radistəri, musiqi, hamısı bir-birinə, biri olmayanda yoxdur tamaşa. Hətta birində, məsələn, aktyorların birində əhvalı belə yaxşı olmasa, ya başı ağrısa belə, həmən o təsirini bildirir. Və çox qəribədir ki, bir tamaşa
eyni tamaşa oynanılır. İndi ayda bir dəfə ya iki dəfə eyni tamaşa oynanılır. Heç bir dəfə eyni standart bir-birinə bənzəmir. Mən inandırım sizi. Bəli, bənzəmir. Ümumiyyətlə, tamaşanı təhvil veririk. Teatrda belə bir qanundur. Tamaşa 10-cu dəfə oynanılanda artıq bişmiş, yetişmiş vəziyyətdə olur. 10-cu dəfə oynananda. Yəni, birinci premierada, ikinci, üçüncü, dördüncü, beşinci hələ tamaşa yoxdur. Yox, məşqlərdən də əlavə tamaşanı təhvil verir. Tamaşanı təhvil verir. Təhvildən sonra. Yəni, biz rejissor da, aktor da bilir ki, tamaşa hələ bişməyibdir. 10-cu tamaşada artıq tamaşa bişib hazırdır. Yəni, oturub yerinə. Belə, biz həmişə belə deyirik. Bir də aktorlar, bəli, başı ağrıyanda, nə bilim, nəsə narahat olanda, həmən tamaşaçı onu hiss eləyir səhnədə, aktorun o dünən olması, bəli, olmaması və yaxud da ki, həmin obrazı yaxşı yaratmamağı. Tamaşaçılar, elə tamaşaçı var ki, bu tamaşaya baxıb təzədən yenə gəlib baxır və deyir ki, yox, keçən dəfə bu belə oynamamışdı. Bugün nəsə heç xoşuma gəlmədi. Mən sizi inandırım ki, İntiqam müəllimin quruluşunda həyatla oyun tamaşası bəlkə də, deyirəm də, 20 ilə yaxındır repertuardadır və mən orada ana obrazını oynayıram. Necə birinci tamaşada oynamışam, bax, 105-cidə, 110-cuda da həmin o cür oynayıram. Və teatrda digər sahələrdən fərqli olaraq... Bir də teatrda belə bir şey var ki, aktorların bir yerində ayağında mı, nə bilim, belində mi ağrıları olur. Səhnə elə bir sehirlidir ki, çıxıb səhnəyə, tamaşanı oynayanda o ağrını hiss eləmirsən. Bildirməməkdən də əlavə, tamamilə o ağrı gedir səndən, hiss eləmirsən ki, sənin bədənində, orqanizmanda bu yerdə nəsə ağrı var. Səhnədən çıxan kimi həmin ağrını hiss eləyirsən. Mənim gəlir ki, bu hər bir sahədə var. Məsələn, bizdə də o var. Bizdə hər hansı bir veriliş, məsələn, televiziyada yeni efirə başlayan veriliş, bizdə də bir 3 ay məsələsi var da. 3 aya artıq veriliş yerinə oturur, artıq öz yoluna düşür və özünü elə bil ki, möhkəmləndirir. Və bir də sizin dediyiniz kimi, biz efirə başlayanda, məsələn, bir ay bundan, yox, ay yarım bundan öncə mən biraz özümü soyuqladım, özüm xəstə idim və haradasa 38-39 qızdırma vardı. Amma kameranın o qırmızı işığı yananda mən tamamilə unutmuşdum. Amma efir bitəndən sonra həqiqətən də halsız olduğumu hiss elədim. Yəni ki, bu bəlkə bir işə bağlılıqdır və yaxud da ki, artıq biz buna... Biz həyatımızı buna sərf eləmişik. Bəlkə bu belə olmalıdır deyinə bizim üçün bu qanundur. Çünki axı bizim də aktorlarımız olub ki, anasının belə ölüm xəbərini işləndə tamaşanı oynayıb və tamaşadan sonra evə gedib, çünki anası üçün yas tutmalıydı. Bəli, tamamilə doğru, tamamilə haqlısınız. Və mən belə başa düşürəm ki, ümumiyyətlə sənət adamları, bax, kino olsun, televiziya olsun, teatr olsun, fərqi yoxdur, rəssam olsun, sənət adamlarının hamısı eyni cür ağrısı varsa, problemi varsa, həmən kamera qarşısına çıxanda, nə bilim, səhnəyə çıxanda müğənni oxuyur, heç nə hiss eləmir, keçdi. Amma bitdi, həmin ağrı hiss olunur. Bəli. Ayan xanım, indi bütün ağrılarınızı, acılarınızı unudun. Çünki zaten Ayanın mahnıları sizə hamısını xatırladacaq. Nəhayət ki, yox, yox, artıq bitib. Hə, bitdi. Bəli, artıq biz gəlib çatmışıq o ritmik ifaya. Yeni mahnınızdır, hə? Yeni aranjumanda Eldar Mansurovun Kimdən Soruşum? Buyurun. Soruşdu. Thank you.
görüşürük yine danışmırsan sen. Belki yüreğinde demeye söz yok. Küsüp ayrılmıştın niye barışmırsan sen. Belki düşündün barışa gitmedin hala bir cesasını. Yana çevirirsen daimisin. Niye gizledirsen benden gözünü. Beni sevirsen mi kimden soruşum ben. Sen yanıp alırsan da ben. Sanki üreği değil sinemde taş var. Hiç beni sevirsen mi herden sorsan da. Gitmedim hala bir cesasını. Yana çevirirsen daimisin. Niye gizledirsen benden gözünü. Beni sevirsen mi kimden soruşum ben. Teşekkürler. Mikrofona de. Mikrofona da de. Benim aklı yine gəmli qutardı. Yani mikrofonu zəhmət olmasa. Yine bir balaca özümə gəldim. Bir ağ yatırdım. Sən nədən, məsələn, daha çox lirikaya üst tutursan? Eldar Mansurov ilə biz birgə yəni, işləyəndə, yəni, bu bizim, necə deyim, Eldar Mansurov təklif etdi bu mahnıları, mən içərisindən yəni, bunları seçdim, yəni belə alındı. Yəni, sən ruhun... Bəli, amma öz bəstələdiyim musiqilərin 80%-i ritmikdir. Doğrudan, bəlkə birini ifa edəsə bizə canlı. Yox, olmaz. Niyə? Səbəblər var. Yəni, mahnı işıq üzü görməmişdən öncə... Hələ işıq üzü görməyir. Bəli, bəli. Canlı ifa edə bilmərəm.
Ha, hələ işıq üzü görmür. Bəli, amma görəcək. Amma görəcək. İnşallah. Lazım işıqlandı. İnşallah. Bax, tamaşalarda aktrisa kimi işləyirsən, yeni mahnılar hazırlayırsan, dizayn belə bir gümüş Azərbaycanımızın belə deyək də hər bir şəhərinin, hər bir abidəsinin bax beləcə dizaynlarını hazırlayırsan. Bunlar sənin yəni ki bütün zamanını, vaxtını alır. Deməzdim. Mən hər şeyə vaxt taparam. Hər şeyə. Nə bürcüsüz? Buğa. Ya, İlhamə xanım siz nə bürcüsüz? Mən əqrəbəm. Noyabrın 8-i doğulmuşam. Qələbəmiz bəli 8-ində qələbə günüdür. Zəfər qazandıq və bu gənc qızımızın çox gözəl səsi var. Bəli. Bəli, çox bacarıqlı, istedadlı qızdır. Allah saxlasın. Gör necə gözəl yaşadır. Və bunları satışda olsa, dünyanın hər yerində alsalar, biləcəklər ki, bu Azərbaycanın hansısa abidəsini təmsil edir. Bu böyük şeydir. Əhsən belə gənclərimizə, əhsən belə maşallah, gözəl səs olan gəncimizə doğrudan. Gəncdir də, sən gəncdir. Niyə belə gülürsən? Uğurlarınız bol olsun doğrudan. Əhsən sizə. Vallahi çox gözəl səsləri var, çox gözəl. Həm də özləri yazır, özləri bəstələyir. Bunun özü böyük, böyük istedaddır. Uğurlar sizə. Sponsorumuz yoxdur, qabağa gedək. Qabaqdasan da, buradan hara gedəcəksən day? Yüngül qabağa gedirmək lazım. Yo, mən elə gəlir ki, elə həqiqətən də qabağdasan, sən yetərincə dəvət eləyirlər, dəvət eləmirlər bəyəm. Toyların var, konsertlərə dəvət eləyirlər. Yəni, Allah, elə olur, deyil mi? Amma o efirlərə dəvət eləmir. Efirlərə dəvət eləsələr, bəlkə önündə çalışaram, yeni mahnılar yazdıraram, nə bilim, hamısı şərtdir. Birinci siz yazdırın, sonra efirlər gələcək. Məsələn, bir çox... Bir də o başıma, nə idi mahnın adı? Başı bəlalı. Başı bəlalını biraz tanıdın, reklam edin. Yo, yetərincə yəni tanıyırlar, bilirlər. Yenə gündəmə gətirin. Yenə gündəmə gətirmək üçün onu gərək mən məsələn, klip çəkdirim ona. Məsələn, çox Alma xanım sağ olsun, ifa elədi biraz da onu yəni tanıtdı. Amma sonra mənə müraciət elədi ki, yəni... Olar ki, mən ona bir klip çəkdirim, yenidən aranjovka elətdirim. Dedim, Alma xanım, qurban olaram sənə. Sən özün yetərincə maşallah qabaqdasan, öndəsən. Qoy onu mənə həvalə elə. O zaman özüm, təcrübdən klip çək. Ona bir klip çəkdirim. Duet də olar. Əslində elə, hə, duet deyim ağlıdır. Bax, indi duetlə gedin, müraciət edin. Yəni, onun sözlərində elə sözləri var ki, yəni bir neçə illər... Sonra da, yəni neçə illər keçsə də qulaq asılsa, yəni nətər deyim, yanıqlı bir mahnıdır da, yəni hər kəsin, həm qadın tərəfindən... Alma xanımdan da belə bir təklif gəlibsə, elə klipi bir bərabər çəkdirərsiniz. Həm qadınlar, həm kişilər tərəfindən, yəni bir yaralı bir... O zaman efirlərdə çoxlu çıxacaqsınız, bütün sosial şəbəkələrdə paylaşılacaq. Məsələn, mən həqiqətən də tövsiyə eləyərdim ki, Alma xanımla duet oxuyasan, çünki hal-hazırda harcısa bir 3-4 mahnı şöhrət duet hazırlayır Alma xanımdan. Həm tək də ifa edirlər, həm də ki, duet şəkilində və çox da gözəl alınır. Alma xanıma buradan müraciət edirəm ki, Alma xanım, əgər mümkündürsə, duet ifa edək. Yəni, biraz yüngül qabağa gedəcəm, amma... Yox, qabağa gedmək məsələsi deyil. Hər bir kəsin popülar eləyən onun repertuarıdır. Sən heç özdə görünməsən belə, sənin mahnın səni yetərincə popülar eləyir. Hər zaman bu belə olub. Çünki özü ilə çıxan qısa bir müddətdə olsun. Yəni, mən o mahnını yazmışam. Baxıram ki, ondan sonra mənim efirlər, məsəl üçün, başqa bir yerdə önə çıxmağım azdır. Ona görə mən qalmışam kənarda. Yəqin ki, biraz qabağa getsəm, çalışaram, təzdən bir mahnı da yazaram. Oturaram, gecəm, gündüzümü qataram. Sən yaz. Bəli, gecəmizi gündüzünüzə qatın, siz yazın.
Efirlər də gələcək, konsertlər də gələcək. Məncə də. Məncə də. Elə də, elə də olacaq. Çünki həqiqətən də deyirlər ki, səndən hərəkət, məndən bərəkət. Bəli, siz hərəkətə davam edin. Gedib fikirləşəcəm bu haqda. Fikirləşin, yəni bir ay müddətində hə, çalışaram bir nəsə bir şey fikirləşim. Elə Almaxanla duetlə başlayın, bir dənə klip də onunla video ilə buraxın, sonra növbəti mahnını yazın. Olar. Yəni dayanmadan başlayın, bax belə də işləməyə. Məsələn, bir çox müğənnilər qeyd edirlər ki, biz heç efirlərə çıxmağa bizə ehtiyac yoxdur. Çünki sosial şəbəkələrdə yetərincə biz təqdim eləyirik, yetərincə sevilir, oradan da bizi elə məclislərə də dəvət eləyirlər. Və yetərincə bizi öz tədbirlərinə də dəvət edirlər və mənim ehtiyacım yoxdur efirə gəlməyə, televiziyaya gəlməyə. Onlar nə bilim valla, canlı yəqin açırlar, biraz... Yox, yox, mahnı sosial şəbəkələrdə tutanda efirə ehtiyac qalmır artıq, yəni onu tanıtmaq üçün. Çünki artıq sosial şəbəkələrdə hər kəs var, izləyir, hamının qabağına çıxır, oradan yükləyirlər, dinləyirlər və s. paylaşır hamı. Ona görə də siz... Ona da biraz vaxt lazımdır. Yəni, mən baxıram ki, bizim işlə düz, o qədər düz gəlmir o işlər. Birinci gün boş oluruq bizim, yəni istirahat günümüz birinci gündür teatrlarda. Yəni, sonra neysə, 5 gün, 6 gün, hə, biz hər gün, hər bir başqa-başqa saatlarda işdə oluruq. 11-də, 2-də, 3-də, 4-də, nə bilim. Yox, nə qədər də işdə olsam belə, vaxt ayırmağa, yaradcılığa vaxt ayırmağa, studiyaya vaxt ayırmağa hər zaman vaxt var. Çalışaram. Bəli, çalışın, olacaq, alınacaq. Mənə elə gəlir ki, bunlar bəhanədir. Yo, bu mənim fikrimdir. Yox, bunlar bəhanədir. Çünki, məsələn, mən də bəhanə edirdim ki, o özümü yaxşı hiss eləmirəm, yox, mən hərəkət edə bilmərəm, yox, mən işə gedə bilmərəm, yox, mən ni deyil artıq, mən 50-ni keçdim mənim yaşım. Bundan sonra gedib veriliş aparmaq, televiziyaya getmək, o evdən durub çıxmaq var. Məndə də çox böyük depresiya. Əslində, bu depresiya deyil, tənbəllik idi və bu mənim bəhanələrim idi. Amma mən işə başlayandan sonra və mən də bura gələndə həftədə bir dəfə bir veriliş olsun, belə də gedim gəlim, həftədə bir dəfə ya bir gün və mənə təklif olunanda ki, həftənin 5 günü, 3 saat, səhər saat 7-dən 10-a qədər mən deyirdim, ay Allah, necə olacaq o, görəsən necə olacaq. Amma sonra yavaş-yavaş başlayandan sonra indi isə məsələn, Şənbə Bazar bizim istirahət günümüzdür də. Şənbə Bazar deyirəm ki, nə zaman birinci gün olacaq artıq, bazar ertəsi olsun ki, həmən başlayaq. Düzdür, həmin günlərdə də əlaqə saxlayırıq, danışırıq, bunun montajı var, bunun qonaqları var, özümüz qonaqlarla məşğul oluruq ki, bunun özü hərəkətdir. Və mən hərəkət elədikcə gördüm, aha, tamam, dəyişilir. Demək ki, artıq o ritmə düşmək olur. Sən özünü... Əvvəllər başqa idi. Yəni, mən yadımdadır Xalq Ulduzu zamanı o vaxtı. Xalq Ulduzundan mən ucaq demək olar ki, çıxanda zənglər gəlirdi. Bəstəkarlar zəng gəlirdi ki, mənim mahnımı oxuyub, mahnı verimsə, yəni belə bir şeylər var idi. Amma indi o şeylər yoxdur. Yəni, indi məcbursan ki, sən bəstəkara müraciət edəyəsən ki, mənə bir xit mahnı ver, yadda qalan bir mahnı olsun. Məcbur deyilsin, sıradan bir mahnı olmasın. Bəstəkara müraciət etməməlidir. Sıradan bir mahnı olmasın. Yəni, mən Ramaldan mahnı oxudum, ya Vüsaldan, ya bir kimdənsə xit mahnı olmalıdır, yadda qalan bir mahnı olmalıdır. Oy, bilirsən nədir, ona Vüsal, görə də, indi o mən, xit mahnını sən xit edirsən. Mən indi Ramaldan bir mahnı oxuyacam, gözümün işığı. O xit mahnını sən xit edirsən. İnşallah, mən çalışacam, bəli. Bu mənə dərs oldu. Tüm bunlar hamısı bəhanədir, mən heç bir zaman buna inanmıram. Fariz, zəhmət olmasa yaxın. Bəli, mən təşəkkür etmək istəyirəm öncə bizim qonaqlarımıza, bizimlə bərabər olduğunuz üçün. Ayan xanım, İlhamə xanım, Vüsal bəy və Günay xanım. Çox sağ olun ki, bizlə bərabər idi. Sonda sizin ifanızı eşidəcəyik. Sizə minnətdarıq, Sayğı xanım. Təşəkkür edirəm hər birinizə. Həqiqətən də teatr canlı ünsiyyətdir, canlı ritmdir. Və bu ritmdən qalmamağı, geri qalmamağı tövsiyə edirəm və arzu edirəm sizə. Və sizə də, hörmətli tamaşaçılar, həqiqətən də bu ritmdən yaşamağı, hansı sahənizdə olursa olsun, fərq eləmir. Bu
arada bir təbrikimiz var proqramın tam sonunda deyə. Ara sıra eşidirsiniz. Mən deyirəm ki, Araz bizim səs rejissorumuz mahnını verdi, musiqini səsləndirdi. Təşəkkürlər Araz və bu gün də deyirik Araz doğum günün mübarək. Yeni yaşın sənə yeni uğurlar gətirsin. Bəli, yeni sevgi dolu, uğurlu, xoşbəxt illərə Araz. Həmişə işinin başında olasan, gözəl, gözəl mahnılar səsləndirəsən oradan. Ha, bəli. Bəli. Amma biz bu biz bunu deyəndə orada bir musiqi səslənməli idi. Nədənsə səslənmədi. Amma eybi yox, bunu keçək. Hə, gəlin Araz üçün oxuyaq onu da. Gəlin, gəlin bura zəhmət olmasa. Ad günün mübarək. Ad günün mübarək, ad günün mübarək Araz, ad günün mübarək. Təşəkkürlər əziz tamaşaçılar, bugünlük də efirimiz bax beləcə yekunlaşır və sonda Vüsal bəydən gözəl bir ifa dinləyirik. Bütün sabahlarınız xeyri açılsın, görüşərik. Görüşmək ümidi ilə, buyurun. Sağ olasın.